Sənin məndə elə videoların var ki. Təsir dairəsinə Ceyhun'la bağlı daha bir görüntü göndərildi. Həmin kadrlarda Ceyhun'dan başqa kimlər var? Sən özün də süddən çıxmış ağ qaşıq deyilsən, onu demək istəyirəm. Birazdan. Ona deyiblər ki, ayrıl ondan, mən səni saxlayacağım, mən səni ev alacağım. Həyat yoldaşına Ceyhun'dan ayrılmağı üçün ev vəd eləyən şəxs kimdi? Gülminaz doğrudan mı oğluna avtomobil alacağını söz verib? Səsləndirilən bütün ittihamlara onun cavabı nə olacaq? 100% arxayınam ki, gəlmişəm bura ki, bunun üstü açılsın. Birazdan. Məni göndər qocalar evlə. Çox pis vəziyyət. Həqiqət ana, qızı ilə üz-üzə gəlmək istəmir. Mən heç birinin üzünü görmək istəmirəm. Bəs qızı qocalar evinə getmək istəyən anası üçün studiyaya gələcəkmi? Mən gözlürdüm ki, mənə zəng gələcək ki, qızı çıxıb, yoldadır, gəlir qız zəng edib ki, yarım saat keçdi evdəyəm, bağlayayım mən, Allah. 74 yaşlı qadının oğlanları, anaları və bacıları haqda nə deyəcəklər? Birazdan. 10 telefonu söndürülür, telefonuna zəhnlər çatmır. Qəbələdə tanınmış sahibkar müəmmalı şəkildə itkin düşdü. 23 gündür ailəsi ondan xəbər gözləyir. Siz müraciət edin, qoy mənim qardaşımın balasını tapsınlar. Birazdan. Məni göndər qocalar evlə, çox pis vəziyyətdir. Sənin 4 evladın var, adama nə deyərlər? Yox. Hansı ürəklə ananı çölə ata bilirsən? Mən heç birinin üzünü görmək istəmirəm, istəmirəm. Tullamamışam, heç arada olmamışam, mən onu həmçin edəcəm, ana. Telefonun arxasında qəhrəman olmaq çox asandır. Dedin ki, əmsi oğlu gəldi, mənim anamı döydü, məni döydü, buydu mu? Bəli, bəli, bu, bunun atası, bu. Onun evini o özü yıxdı. Oyda. Birinci, səndən döyüşəcəm. Cinayətkar cəzasını çəkməli, cəza çəkməməli səsə. Sən yaxşı nərd atırsan? Yəki atanda mən şiş atıram. İndi bugündən sonra atdığın dubarə olsun sən. Mən çox şey bilirəm, hələ üstü bağlı saxlamışam. Siz kim sizi başqa qadınla bu qədər alçaldırsınız? Özünüzü nə hesab edirsiniz? Arvat mənim də özüm bilərəm. Ağır dərddəşik. Nə danışırsan? Çəkirəsi dərddə ol, ay Ceyhun, sən dərddə. Qız uşağı, qız atası olan kişi bu vəziyyətdə yatmamalıdır küçələrdə. Analizində narkotik maddə aşkar edilmədi. Hər birinizi xoş gördük, dəyərli izləyicilər. Təsir dairəsi sevgi, hörmət və haqqı, ədaləti həmişə özünə mayaq seçərək yoluna davam edir. Bugün də eynisi ilə, amma bir məqam yaşanacaq bugün. Bu məqamı izləmək üçün indidən bütün izləyiciləri ekran önünə dəvət edirəm. Birinci, Ceyhun. Deyir ki, cehiz dolu gəlmişəm. Cehiz əslində faktlara, sübutlara deyir. Bir sandıq, dəftər, kitab, əlində sübut ola biləcək bəzi əşyalar studiyamızda oturub öz vaxtını gözləyir. Çünki ilk öncə biz həqiqət anayla danışacaq. Dünəndən etibarən veriliş efirə gedər-getməz, təsir dairəsinin qaynar xətləri heç susmuyub. Əməkdaşlarımız deyir ki, hər kəs həqiqət anıya sahiblənmək istəyib. Yəni, biz ona baxarıq. Məncə, bu sözlər onun evlatları üçün çox ağır bir şillə olmalıdır. Sənin 4 evladın olsun, bütün Azərbaycan yıxsın desin ki, biz ona evlatlıq edərik. Naxçıvandan zəng gəlir. Qəbələdən zəng gəlir, İsmaillıdan zəng gəlir, Gəncədən zəng gəlir. Hər kəs
Həqiqət xanımla bağlı həm dəstək əlini uzadır, həm də Həqiqət xalanın bəzi gerçəkləri demədiyini deyir. Mən isə studiyaya gələr gəlməz Həqiqət xanım dedi ki, mən bugün hər şeyi danışacağım. Deyirəm ki, indiyə kimi niyə danışmadın? Qorxuram. Allah, kimdən qorxursan? Həqiqət ana sualını verirəm, qızımdan. Allah. Nə edəcək sənə? Mənə dedi ki, səni öldürəcəm. Heç kimə heç nə demə, ev satdığımı heç kim bilməsin. Məni ev satılmamış gətdi Bakıya, məni bir də qayıt, gəl aymama gəl. Məni apardı Gəncəyə, Gəncədən evini apardı. Evində də dedi, hə, dedim o bala, hə, evdə sataq, mən də yanında qalım. Evi satdı 23 minə, dəqiq və dəqiq. Onun yalançılığını, yalan, ana yalan dediyini görə mən də açıb deyirəm. Ananı yalançı qayırır. Mən də gətdi Bakıya, Bakıdan oğluna ev aldı. Oğlu da bir gün evə gəlir, 5 gün gəlmir, keyfdədir. Əslində o ana sevgisini dünənki zəngi ilə göstərmişdi sizi nə qədər çox sevdiyini. Hansı? Qızınız. Qızım? Hə. Çox nahaq yeri, çox, çox. O mafiyadır, o yalandır. Onun əri, nə deyirlər orada? Əmlək verilişində işləyir, daşınmaz əmləkdə. O deyir, biz heç kimlə qorxmuruq. Hələ gəlib qapıdan içəri girib deyir, xala, ev adı çəkmə ha, bir də ev adı çəksən, dünya dağılar. Nəyə görəm? Görəsən, o daşınmaz əmlakda işləyən kürəkənin əmlakı o biri dünyaya daşıyacağımını mı düşünür? O deyir ki, hə, özü hər bir dəqiqə, indi mənim iki daim itkin düşüb, oğlum yaraldı, heç mən dilimi utanıram, almıram. Hər dəqiqə, mənim ərim... Həqiqət xanım, Gəncədə, bazarda mı işləmişsən? Bəli. Nə işləyirdin orada? Göyətli, badımda... Satıcıydın? Özümüzü alıb, özümüzü satırdı. Kasıflıq idi. Ona görə də Gəncədə bazardan tutmuş, Gəncədə sizi tanıyan hər kəs studiyamıza zəng eləyir. Bir qədər sonra o bağlantıları həyata keçirəcəyik. Amma bütün tamaşaçılara demək istəyirəm ki, biz qızını bura dəvət etmişdik. Yox, gəlməsin. Dünən qızı telefon arxasındakı bir pələng idi mi desəm, şir idi mi desəm, həqiqətlər bağırmaq istəyirdi. Özü mü deyir pələngəm? Ham məndən qorxu deyir, kim mənə qayrar, nə qayrar bilər. Bəzən pələnglərin o caynaqları özlərinə doğru geri dönə bilirlər. Ana, gözləsən. Hələ qanun uşaqlarını hədələyir ki, sizi belə öldürərəm, belə əsarəm, belə kəsərəm. Anamın evini satmışam. Anaya səni öldürərəm demək mi olar? Səni boğaram demək mi olar? Nəysə, hər halda deyilib ki, bu qadın bu sözləri deyir. Bu bir iddiadır, yenə də soruşarıq. Bir qədər sonra biz onun qızının yolunu gözləyirik. Görə gələcəyimi? Çünki dünən Gəncədən danışdı və mən ona dedim ki, dur, gəl. Danışdığına dur, gəl. Nə oturmuşsan telefon arxasında? Anam 5 gündür buradadır. Nə yatmışsan rahat yuxunu? 3 evladını da, onları da bağlamaq istəyirəm. Əlbəttə, dünən dedim, evladlarına heç bir halda haqq qazandıra bilmərəm, nə oğlanı olsun, nə qızı. Amma burada bir məqam var ki, qadın da gərək zamanında özü də səhv etdiyini boynuna alır. Evladların hamısına həm bərabər sevgi göstərəcəksən, həm bərabər bölgə edəcəksən. Təbii ki, seçim də onun haqqıdır, amma seçimində yanılıb. Qadın qız evi satır, oğlanların xəbəri yox. İndi olub. Bəli, bəli. Çünki oğlanlar da məhz buna görə anaya indi sahib çıxmırlar. Oğlanlar da ona görə mayağın durmur. Bir evlad anaya sahib çıxmayacaqsa, o nə evladdır axı, Lalə xanım? Güney xanım, bir deyil, 4 evladdır. Və heç biri də anaya sahib çıxmırlar. Dünyanın misli, bərabəri olmayan varlığı anadır. Ana. Yəni, 100 ev qurban olsun anamın bir dilinə. Yaranışın əsil möcüzəsi anadır. Ona görə sən... Ana. Ona görə Lalə xanım, hamı kəni sevir. Hər dünyaya gətirən bir qadına ana demək olmaz axı. Təbii ki, mən bu qadına demirəm o sözü, əstəxullah, tanımıram. Amma hər kəsə də ana demək olmaz. Biz burada qədər qadına... Bax, Aytən, razılaşmaq, razıyam sizdən. O halda ki. Amma bu insan göyərti satıb, övladlarını böyüdür. Övladlar indi bunu atıb, Evini satıb küçədə qoyub. Bu qadını 3 gündür ancaq qız-qız deyirik. Aytən, razılaşardım. O halda ki, bu qadın
həyat yoldaşı dəfn etdikdən sonra həyat yoldaşını özü üçün bir həyat yaşayardı və yaxud evlatlarını atardı. Tam razıydım, ona mən ana deməyəcəydim. Amma bu qadın, bax buna, məni ən çox təsir edən budur. Ən çox təsir edən budur. Bu əlində bazara gedir, satıcılıq edir. O evlatların dördünü də saxlayır, boya başa yetirir. Bugün gəlib deyir ki, məni qocalar evinə qoyun. Bu oğullar, bu qızlar öz qocalığını düşünürlər görəsən. Axı biz həmişə qaşığımızda nəyi ki tökmüşük aşımıza onu qarşılayırıq. Qaşığımıza çıxan odur. Nə bilirsiniz qaşığınıza nələr çıxacaq? Nə bilirsiniz sizin evladınız sizi hara atacaq? Qonşu Gəncədən telefon xəttindədir. Təqaüd alır. Təqaüd alır. Onun tək özünə bəs edərdi. Təqaüd alır. Kart indi özündə deyil. Siz bugün qonaq gəlmişsiniz deyə məlumatsızsınız. Biz iki gündür bu barədə danışırıq. Kart qayna oğlundadır. Qayna oğlu zəng etdi, dedi ki... Deyirəm ki, o adamın təqaüdü ola ola. Niyə buna bir dənə əsa alınmayıb? Çünki bu yeyilir. Təqaüdü əlindən alınıb. Məsələn, Belə qardaşım yana gedirəm. Nə yaxşıdır, dövlət pul verir, amma vətəndaşı hara gedir, kim kartını alır, yeyir, qadının özünə də qapı göstərirlər. Bundan sonra... Azərbaycanda ya övladlarını evinə şantaj edirlər. Hansı övlad mənim yanımda qalacaqsa, o evi ona verəcəm. Biz dəfələrlə burada da şahid olmuşam. Və yaxud da pensiya kartından şantaj edirlər. Kim mənə baxacaqsa, mən o pensiya kartını ona verəcəm. Qadın öz zəhmətindən çox gözəl dolanır. Olanları odur, nə etsin? Bir ana, bir evi var və onu istərsəməz evladının birinə verəcək, deyilmi? Hələ yaşayır. Yəni, qadın yaşayır hələ. İnsanlar yenə ölümdən sonra mal davası, mülk davası deyirsən ki, qalı bölmə. Qadın yaşayır. Qadın təbii ki, kimin yanında qalırsa, ev onun haqqıdır. Evlatlarına gücü çatırsa alacaq, çatmayacaqsa getsinlər kiraya qalsınlar, işləsinlər özlərinə çörək pulu, ev pulu qazansınlar. Yox, hələ... Deyil ki, valideynim mənə ev verməyəcəksin, mən valideynimə baxmayacaq. Şarayəsiz bir evdir, uçuqdur. Sizin evdir? Həmən onu da satıb almaq istəyir, o ölən uşağın əlindən. Orada bir uşaq yaşayır, belə xəstə uşaqdır. Narahat olma. Mən istəyirəm, bizim ekspertləri dəvət edək və eləmi, nə gözəl, heç gözləmirdim. Demək, gözün aydın, qızın biz tərəfə gəlir. İki o, buraya. Yox, gəlməsin, mən istəmirəm. Xeyr, Həqiqət xanım, o gəlib həqiqətləri bilsin. İstəmirəm, heç üzünü görmək istəmirəm. Heç istəməklə deyil ki. O ki, mənim arxamı yerə vurdu, məni Allah'ın sözlərə saldı, mən istəmirəm. Arxanız yerə o vurub, yoxsa siz üç oğlundan birləşib qıza qarşı çıxmasınız. O gəlsin, anam, o gəlsin. İstəmirəm, o gəlib, Bakıda evi var, ora gəlib, oradan gəlib. Mən düşünürəm, ilk günlə siz pul deyirsiniz, ona görə Və biz proseslərin gedişatında dinləyəcəyik bizim hörmətli ekspertlərimizi. Respublikamızın əməkdar artisti Çingiz Əhmədov bizimlə birlikdədir. Təşəkkür edirəm. Çingiz müəllim bizim sevimlimiz, həm də bir gentleman kimi hər dəfə gələndə mənim masamın üzərinə bir gül dəstəsi qoyur. Bugün də yenə də eyni tərzdə. Çox təşəkkür edirəm. Çox gözəldirlər. Minnətdarım Çingiz müəllim sizə. Daha sonra Narınc Psixologiya Mərkəzinin Xalqlar Dostluğu filialının icraçı direktoru Uşaq İnkişaf mütəxəssis psixolog Təranə Kəzimli bizimlə birlikdədir. Referans Medikal Qrupun Estetik Plastik və Rekonstruktiv Cərrahiyyə Mərkəzi olan Referans Estetik Mərkəzinin Estetik Plastik və Rekonstruktiv Cərrahı Xəyal Cəfərov. Xəyal doktor, xoş gəlmişsiniz. Fəxri mədəniyyət işçisi Şuşa Dövlət Musiqili Dram Teatrın aktrisası Mətanət Ərəz. Xoş gəldiniz. Bizim nevroloqumuz Günel xanım Ümit də bizimlə birlikdədir bugün və yenə də təsir dairəsi verilişinin redaktoru Aytən xanım Əhmədova. Aytən, xoş gəlir. Onun telefonu söndürülür, telefonuna zəhlər çatmır. Qəbələdə tanınmış sahibkar müəmmalı şəkildə itkin düşdü. 23 gündür ailəsi ondan xəbər gözləyir. Siz müraciət edin, qoy mənim qardaşımın balasını tapsınlar. Birazdan.
eyni sözü deyirsiniz, mən də sizə eyni cavabı verirəm. Mən sizin istəyinizi yerinizə yetirmək üçün can atıram. Bununla bağlı dövlət orqanları ilə, qurumları ilə məktublaşırıq, müraciət edirik. Amma adama sual verirlər, 4 evladı olan bir ananı biz necə qəbul edə bilək? Qoy evladın gəlsin, görək nə deyir. Az qalıb, indi qızın gələcək, burada olacaq. Və qızını studiyaya dəvət edənə qədər mən istəyirəm dostlarımıza təşəkkür edim. Yaxşı xəz həm zərifliqdir, həm zərafət, dəbə istiqamət verən cəsur qadınlar Kristinanı seçir deyirik. Kristina Qafqazın ən böyük xəz seçimlərinə malik olan mağazasıdır. Orada siz ən yeni modelləri tapa biləcəksiniz. Yenə deyirik, yeni ilimizə sayılı günlər qalıb. Bəlkə də xanımları sevindirmək üçün hədiyə axtaran bəylər var. O zaman Kristinadan yolunuzu salın. İnanın ki, hədiyənizi bizim xanımlar çox sevəcəklər. Ümidə təşəkkür edirəm. Avropa Uşaq Nevroloqlar Asosiasiyasının üzvüdür. Ankara Tibb Universiteti, Sankt-Peterburq Beyin İnstitutu, Qazi Universitetlərində təhsil alıb. Doktor Günel Ümid Uşaq Nevrologiya və Neurometabolizma Mərkəzinin rəhbəridir və Günel Ümid Azərbaycana hər zaman olduğu kimi bir neçə ilkə imza atır və bir neçə paketləri tətbiq edir. Autizm spektr pozuntusu əlamətləri ilə gedən neurometabolik və irsi xəstəliklər, müalicəyə tabi olmayan epilepsiyalar, hərəkət pozuntuları, davranış pozuntuları, müxtəlif növ ataksiyaların, koqnitiv pozuntular, əqli və mental geriliyin, nitq inkişafının ləngiməsi, mitoxondrial xəstəliklər, miopatiyaları, metabolik müayinə və müalicəsi paketləridir. Ətraflı məlumat üçün əlaqə nömrələrini görürsünüz, zəng edib maraqlana bilərsiniz. Rüya Musayeva, əlləri şəfalı həkimimizdir. İflic, uşaq serebral iflici, skalyoz, asixandroz və kifoz kimi xəstəlikləri müalicəsi üçün doktor Rüya Musayevaya müraciət edə bilərsiniz. Bu uşaqlara aid olan hissəsidir. Böyüklərimizdə sizin xroniki baş ağrılarınız varsa, yenə də şəfalı əllər olan Rüya xanım sizə yardım edə bilər. Rüya Musayeva İstanbul Yeni Yüzyıl Universitetinin Qazi Osmanbaşı Universitetində sümük xəstəlikləri üzrə Almaniyada vertebroloq osteopat kimi ixtisaslaşıb və ölkəmizdə uşaq serebral iflicində Anad-Baniel metodunu tətbiq edən yeganə həkimdir. Narınç Rüstəmova, Narınç Rüstəmova yeni ilə əsl hədiyə edir. Elə bir paket təqdim edir ki, bundan bütün valideynlər yararlana bilərlər. Çünki cəmi cümlətani 10 manata siz Narınç Psixologiya Mərkəzində dekabr ayı boyunca bütün ilkin müayinələrdən və aparat müayinəsindən keçə bilərsiniz. Əgər evladınızda autizm əlamətləri, nit geriliyi, əqli geriliyi, motor geriliyi, uşaq serebral iflici, öyrənmə çətinliyi, diqqət pozuntusu, hiperaktivlik, aqressiya, həyəcan, təşviş, panik, atak varsa, o zaman bu fürsət əldən verilməz. Çünki 10 manata biz bu aksiyadan başqa heç bir halda yararlana bilməyəcəyik. Son 10 günümüz qalıb, ona görə də fəal davranın, əziz valideynlər. Və Leyla Zülfüqarova. Leyla Zülfüqarovanın qapısı daim təsir dairəsindən gələn izləyicilər üçün açıqdır və bütün endoskopik müayinələri qulağa, buruna, boğaza tam ödənişsiz edəcək, tam ödənişsiz və ehtiyac olarsa müalicə əməliyyatlara keçid alınacaq. Həkimimiz dəfələrlə Türkiyədə ixtisaslaşıb, ən son üsulla boğaz burun ətinin kəsilməsini termal welding cihazı ilə icra edir. Hətta bir neçə əməliyyatı eyni vaxtda icra edə bilir, ağrısız və qanaxmasız şəkildə. Və biz Yeganə Əliyevaya təşəkkür edirik. Bizim cərrah mama ginekoloqumuz 25 dekabr tarixində Gəncə şəhərində yerləşən İstanbul Genetik Klinikasında pasientləri qəbul edəcək. Özü International Medical Center-də çalışır. Türkiyə, Amerika, Avropanın öndə gedən ölkələrində təhsil alıb, riskli hamiləli qeysəriyyə əməliyyatı, ginekoloji açıq qapalı əməliyyatlar, sonsuzluq kimi problemlərlə bağlı ona yaxınlaşa bilərsiniz. Bütün dostlara təşəkkür edirik və Həqiqət xanımın qonşusu deyirlər ki, yaxın qonşu uzaq qohumdan yaxşıdır. Ay, Həqiqət xala. Familə xanımı tanıyırsan? Familə xanım. Niyə kövrəldin? Tanıdıqlarını da bilən kimi ana kövrəlir ama. Ağlama sən. Dünən oğlunun adını eşidəndə, hə? Bugün də Familə xanımın adını eşidəndə. Yaxşı qonşu olub yəqin, ona görə, eləmi? Nə oldu? Hamı yaxşı oldu sənin evlatlarından mı başqa? Hə? Həqiqət ana. Həqiqət. Nətər olur, hamı yaxşıdır. Bir sənin evlatların mı pis oldu? Bəxt. Familə xanım bəxtiyərə baxırdı, bana baxırdı. Emrinə baxırdı, çox gözəl, çox gözəl, belə hürmətli, məhvətli, qanacaqlı bir gözəl xanımdır. Qonşudur. Qonşudur. Bir dədənə də balası var, Fare adı, balaca qızı var, Fərə. Görək nə deyəcək indi? Bəlkə mənim yerimə siz salamlayasınız, bir də görüm, salam ay Familə. Familə xanım, salam qadalar. Hərdən salan əhərsə? Vay, gəncəllər danışdı, Allah. Bizim ləhcə şirindir. Bütün gəncəmizə salam olsun. Soruşur, nətərsən? Ha, hərqət
yaxını. Niyə ağlayırsan? Sən axıncı səfər gəldin bizə. Məndən nəsə istədin, mən sağ verdim. Və sən onda mənə niyə demədin ki, mən başıma boynu açıblar? Niyə demədin, mən parkımı əlimdən alıblar? İstəmədim, ben aradım. Niyə demədin? Demədim, heç də demədim. Sən axı sən məndən heç nə gizlətmirdin. Sən hər şeyi mənə deyirdin. Bəli, deyirdim, qadan alım, deyirdim. Sonra sən də dedim, indi çıxılarsan, nə bilim, tək adamsan, bir uşaq anasan. Yox, nə həqiqət xala, sən bilirsən ki, mənim mamam nə qədər səni çox deyib, nə qədər səni qoruyub. Hə, qadan alım, bilirsən. Sən hər şeyi bölüşürdün. Famili xanım, sir deyilsə nə istəmişdi sizdən? Bilirsiniz nə qədər, həqiqət xala orada oturur, hamı ona məsəl üçün. Ruhi xəstə kimi də baxırlar. Kimə? Nə bilim, belə kasıf kimi də baxırlar. Amma həqiqət hala özünün pulu da olur. Həmişə əlində pul olur. Həmişə. Yeri gələndə o kiməsə də əl tutub. Pay da verib, əl də tutub. O gəldi bizə. Qapı açıldı. Açdı, yox, göm göydü. Yemək çəkdim, yedi, çay içdi. Getdi. Sonra bir də gəldi. O ma dedi ki, şeydim, ma 3 maat verə bilərsən mi? Mən pis oldum, mən elə bir məni top vurdu. Dedim, bu arvada nə olur ki, bu həmişə əlində pulu olan adam, yəni bazarda olub, imkanı yaxşı olub. Bu niyə bu vəziyyətə düşdü? Özü onu bunu yedizdirib, eləmi? Dedim, bir içəri-çəri də girmədi. Çıxdı, getdi. Sonra mən onun qızını yığdım. Dedim, Adilə, Həddət xala gəlmişdi, heç mənim xoşuma gəlmədi. Bu arvat, sən onu görürsənsə, mən də onu görmüşəm. Dedim, belə eləmək olmaz. Yəni arvat ki, görmür yardımcı, anasını, bu da bir sübut. Ağır gedir. Deyir, o öz evini istəyir. Dedim, evini istəyirsə, gəl hibiyyəsinlə danışaq, onun öz təqayidi özünə bəs eləyir. Ona bəs eləyib. O evi tutaq yaşasın. Mən ona kömək eləyəcəm. Həmiş eləmişəm. Bax, dediniz ki, belə-belə qadın idi. Amma yaxşı insan olmaq, yaxşı ana olmaq deyil. Necə anaydı Familə xanım? Uşaqlarına necə baxırdı? İşdəmi, bazardamı, o rəfin arxasındamı, satış piştaxtasındamı çox vaxt keçirirdi deyə evlatlarına vaxt ayıra bilmirdi. Nə oldu ki, bu hal yaşandı? Ana pis də olar, ana pis yolun yolcusu da olar. Pis ana olmaz. Ana pis olmaz. Ananı kullanmaq olmaz, anadan keçmək olmaz. Mən 10 ildən çoxdur onunla qonşuyam, 10 ildən çoxdur. O arvat orada nə danışırsa da, hamısını düz deyir. O arvat yalan heç nə danışmır. Amma bax, dünən qızı zəng eləmişdi, eşitdiniz mi? O balalarını qoruyur. Qızının danışıqlarını eşitdiniz mi dünən bizə zəng edəndə? Mən də ona görə deyəm. Hə, amma bilirsiniz nəfər olubdur, haqqı etsək. Mən sizə deyim. Deyin. Bunun 4 oğlu bir qızı var. 10 ildə qonşu yox. Bir oğlu çəkildi, qırağa durdu. Bu ev bəxtiyarın olubdur. Bəli. Qanınla, canınla. Belə torpaq qaza-qaza, hambalıq eləyir ya, bu evi alıb. O ev bəxtiyarın olur. Hamısında gözü bu evdəydi, evləri ola-ola. Mən də onu deyəcəm. Gözləri buradaydı. Nə tər elədilər, nə tər oldusa da, o gədə özünü qapımızın ağzında axdı. Qapımızın ağzında. Bəxtiyar intihar edib. Nəsə? Bəxtiyar intihar mı edib? Bəli. Biz heç nə bilmirdik. Bəxtiyar intihar edibmiş. Bu da maraqlıdır. Görən nə səbəbə? Biz hansı ev bilmirəm nə səbəbə, onu deyə bilmərəm. Mən malı qaldı. Adını da qoydular ki, ruhi xəstədir. Var idimi belə bir xəstəliyim? Qulaq asın. Siz onun evlatlarından nə gözləyirsiniz? Siz ətraflı araşdırın. Onun iki dənə oğlu, ikisi də məhbus həyatı yaşayır. Niyə yaşayır? Bəxtiyarın oğlu mu? Elə ananı günahlandırmaqla deyilir. Bəxtiyar ailəli idi. Subay idi. Xeyr.
aileli döydü. Bizə qonşu gələndə cavan, yaraşıqlı, cibi pulla dolu, özünə baxan, baxımlı bir oğlan idi. Hər hansı bir psixoloji problemi hiss edirdiniz, Familə xanım? Bəli. Hər hansı bir psixoloji problem Bəxtiyarda hiss edirdiniz? Mən Bəxtiyarın nə qonşuya sataşdığını, nə kiməsə ziyan verdiyini, nə də məsəl üçün xəstəxanada yatdığını görməmişəm. Mən yalan deyə bilmərəm. Nişanlı olub. Bəxtiyar ola bilər ağlayıb, xəstədir. Nişanlı olub, Bəxtiyar nişanlı olub. Heç kimisən etdi. Bəli, faizli nişan apardı, qabağa düşdü. Özü sevib alırdı, yoxsa siz alırdı? Altasına qaldı, üst üstə qaldı. Ney nədilər, nağardılar, Bəxtiyar özünə qapandı. Niyə qaytardı nişanlı? Bizə hər gün gəlirdi, biz... Bacı qardaş istəmədi də Bəxtiyar evlənə, eviyə, sola, ondan sonra... Yəni Bəxtiyarın nişanlı da mı bacısı gil qaytartdırdı da? Elə hərəsi bir tərəfdən, bax o evin üzbasından Bəxtiyar dedi ki, ay mama. Daha nələri işidəcək. Qocalar evinə gedənə qədər olan nə məsələlər varsa danışın. Gəlib bu oğlunuzun ölümünə qədər gəlib çıxırıq bu mövzu. Siz hər şeyi gizlədib, məni qocalar evinə qoyun söhbəti ola bilməz. Siz intihar etdiyini heç neçə gündə demirsiniz. İntihar edirsə, burada başqa bir məsələ ola bilər. Bizim istiqamət dəyişə bilər tamamilə. Həqiqət xanım, hər şeyi demək lazımdır, hər şeyi danışmaq lazımdır. Familə xanım, yıxmasa heç bizim bundan xəbərimiz olmayacaq. Uşaq bezdi, uşaq bezdi. Nədən bezdi, kimdən bezdi, nə edirdiniz? Bir insan adi bezməkdən gedib özünü asmaz. Dedi, mama, bu evlər gedib Familə xanıma deyib ki, indi özünlə danış. Danışacağım. Familə bazı, gəl bu evlər çağırırım. Onsuz da məni öldürəcəklər, məndən sonra da mamam öləcək. Belə bir söz deyil. Mən bu sözün təsdiqini istəyirəm Familə xanımdan eşitmək. Telefon xəttini açın. Familə xanım, eşitirsinizmi? Bəli, eşitirəm. Olubmu ki, gəlib sizə məhz Bəxtiyar deyib ki, onsuz da məni öldürəcəklər, bu evi istəyirəm, belə sonra da... Məni öldürəcəklər bilməyir, məni öldürəcəklər demir. Deyir də ağrılarım var, başım ağrıyır, canım ağrıyır. Deyirdim, Bəxtiyar, niyə belə eləyirsən? Problemin nədir, dərdin nədir? Həqqət xalaya da deyirdim, ay həqqət xala, bunun nəsə problemi varsa, nəsə çatışmamazlıq varsa xəstəxana var, gedək, müraciət edək, bunu malicə elətdirək. İki dəfə pristup olub. Birində bir qardaşı gəldin, sardı, malicə elədi, gətirdi. İkincisində çağırdım, ağır vəziyyətdə idi, bayisi gəldi. Malicə zat olundu, düzəldi. Bu, bizə çox yaxın idi, yəni pis oğlan döydü, çox yaxşı oğlan idi. Hamının əlindən tuturdu, hamının. Bəxtiyar gəldi, dedi ki, ay Tamka deyir, gəl bu evi sənin adını eləyək. Mən də dedim, ay Bəxtiyar, mənim özümün evim də var. Həmin sözü mamama da demişdi, anama demişdi. Çox maraqlıdır, öz anası, üç qardaşı, bir bacısı qonşuya deyir ki, gəl evimi sizin adınıza keçirim. Bizə lazım deyil, o da dedi, ay bala, bilirəm. Amma onu da bilirəm ki, hamısının fikri bu evdədir. Yəni, bu evdədir də buna görə. Biz razılaşmadıq. 15 gün Bəxtiyarı görmədim. Nə anasını, nə Bəxtiyarı. Gündə 5 dəfə qapını döyən, bizə gələn, çörək yiyən insanlar bizə yaxın gəlmədi. 15 gündən sonra dərsdən gəlib sumkanı qoydum. Elə gəlin qaça-qaça qapını döydü ki, Bəxtiyar özünü atıb, mən atmaq başa düşdüm, bilmədim atıb deyib. Qapıdan çıxıb elə yaxınlaşan kimi gördüm, tıb meydin üstünə düşdüm, özüm də stres yaşadım. Gördüm, şok oldum, qışqırdım, qaçdım, bayısına, qardaşlarına, hamını, polisi çağırdı, birinci təcili yardımı çağırdı. Yəni belə. Hələ polis araşdırma apardı, deyil mi? Polis araşdırma apardı. Aparmışdı, ekspertdə olub. Nəticə nə oldu, Familə xanım? Ailəyə çox yaxınsınız, qapı birsiniz, demək olar evin içi kimisiniz. Araşdırmanın nəticəsi nə oldu, nə dedilər o zaman? O, şübələrdir də stresə düşübdü, yəni. Buna xəstəlik üçün dərman verirdilər. Bu, psixiatriyadan Bəxtiyar dərman alıb qəbul edirdi. O dərmanı artıq içdiyinə görə, artıq qəbul elədiyinə görə, dərmanın təsirindən bunu edir. Depresiya, hər halda antidepresant nə isə və
Bəzən, bəli. Dozadan artıq içəndə belə suicidal hallar olur. Bəli. Aydındır. Və Allah rəhmət eləsin. Və ondan sonra deməli burada nişan faktoru da ola bilər. Ola bilər sevdiyi qızdan ayrıblar, məcburi olubdu. Bütün bunlara görə bu depressiyaya gedib düşübdü. Sizin oğlunuz o mərhum Bəxtiyarın nişanlısından ayrılanda siz hara baxırdınız? Yəni sizin evin böyüyü dura-dura oğlanlar, qızlar böyüklük, ağalıq eləyir evdə? Uşaq deyirdi ki, Bəxtiyara deyirdim, ay Bəxtiyar, nə elə eləyirsən? Dövk, qəşəkdir, gürdəldir. Deyirdi, mama, sən o sözü demə. Mən şəhərə çıxıram, biz şəhərə gəlirik. Hər bir şey gözümüzdən görürük. Mən görürəm ki, bu kimlərlə gəlir, kimlərlə gedir. Gedib keçərlər də, indi nə deyimək burada millətin içində? Yox, yox, bax, sizin dediyinizi mən təxmini başa düşdüm. Bu o deməkdir ki, Bəxtiyar özü nişanı qaytarıb. Əgər qızla bağlı hər hansı bir şübhəsi var idisə, hər hansı bir, demək ki, bacı, mən bayaq sizə sual verirəm, bacılarının, qardaşının təkidi deyirsinizsə, belə çıxır ki, yox, özünün hər hansı bir şübhəsi olub, nişanı qaytarıb. Bu da ona travma yaşadır. Yox, heybə şey, heç istəmirdilər ki, Bəxtiyar evlənsin, evə görə, Famqa da bilir. Evə görə. Böyük bir şey olub ki, hamı... O da hələ, stresə düşdü. Hər halda, artıq qızı yaxınlaşır, biz qızını dəvət edib, bütün sualların cavabını qızından alacaq. Və mən istəyirəm, qızı dəvət edənə qədər Günel xanıma bir sual ünvanlayayım. Tamam, aydındır dostlar. Bizim əməkdaşlar deyirlər ki, telefon xəttində yenə də zənglərimiz susmur, dayanmır. Hər kəs münasibət bildirmək istəyir, amma biz bacardığımız qədər telefon xəttlərini bağlaya bilirik. O qədər adam sizə görə zəng edir və gəlsin bizim evə qonaq deyir. Hətta deyirlər, bilet pulunu da alırıq, Naxçıvana gəlsin, biri deyir Gəncəmizə qayıtsın, biri deyir Zaqatalıya gəlsin. Gəlin bunu gedişata buraxaq və o qocalar ev istəyir. Görək bunun sonu necə nəticələnəcək. Çünki, yenə deyirəm, bir ananın 4 evladı ola, 4 evladı və ana qocalar evinə getmək istəyə. Mənim o evlatlara çox qəşəng bir-iki cümlə sözüm var, amma sona saxlayıram. Mütləq o sözləri deyəcəm buradan. İnanıram ki, hər kəs də mənə ağzına, ürəyinə sağlıq deyəcək bundan sonra. Günel xanım, uşaqlar gəzdikləri yerdə birdən-birə, gördün, yıxıldı. Yıxılırlar, bəli. Bir dəfə olsa, tamam, ayaq büdürədir. Amma bu təkrar-təkrar olursa, hər halda nəyinsə bir göstəricisidir, siqnalıdır. Nədən xəbər verir? Təhlükəlidirmi bu hal? Valideyn bundan narahat olmalıdır bir mənalı olaraq və dərhal həkimə müraciət etməlidir və siz nə edirsiniz bu zaman? Nəyin göstəricisidir bu? Lailə xan, praktikamızda çox tez-tez təsadüf elədiyimiz hallardır və valideynlərin gözündən qaçdığı hallardır ki, sonradan bu ağır fəsadlarla nəticələnir. Normal gəzən uşaq qəfildən yıxılmağa başlayırsa, bu artıq ciddi xəstəliklərdən xəbər verir. Bu xəstəliklər hansılardır? Bu, ilkin növbədə qıc olmalar ola bilər. Qıc olmalar mürəkkəb absans şəklində olur. Huşun itməyi o qədər qısa müddətdə olur ki, dil qatlanmaq falan bunlara gəlib çatmır. Sadəcə ani olaraq uşaq yıxılır və qalxıb işini davam edə bilir. Yəni, oyununu davam edə bilir. Ana düşünür ki, ayağı ilişdi, ayağı ayağına qarışdı və s. Və buna heç əhəmiyyət vermir. Getdikcə bunlar təkrarlanır, sıxlaşır və qıc olmalar artır. Artdıqca da uşağın ağlında zəiflik baş verir, çünki hər dəfəsində beyində hüceyrələr məhv olmuş olur. Digər bir xəstəlik, bu ola bilər hər hansı bir irsi xəstəliklərin, sinir əzələ xəstəliyin göstəricisi olsun. Bu, az hallarda təsadüf olunur. Digər hallarda təsadüf olunan xəstəlik isə bizim həkimlərin də çox vaxt anlamadığı, bilmədiyi, valideynlərin də anlamadığı xəstəliklər metabolik xəstəliklər olur. Bədəndə hansısa maddələrin çatmadığı, digər bir maddələrin, toksiki maddələrin, aralıq maddələr toplandığı halda beynə zədələnmələr artır, beynə zədələndikcə ensefalopatiya halları artır və uşaq getdikcə müvazinətini itirir, sonra yerişini itirir və yıxılma halları təkrarlanır. Bu hallar artdıqca, getdikcə uşaq artıq
gəzdikdə belə sanki sərxoş insan kimi gəzməyə başlayır. Sanki axsıyırmış kimi gəzməyə başlayır və getdikcə tarazlığını, bəli, müvazinətini saxlaya bilmir və getdikcə daha ağır fəsadlar olur. Və biz valideynlərə mütləq və mütləq xəbərdar edirik. Siz çox düzgün vurğuladınız. Bir dəfə yıxılsa, tamam, göz ardı edə bilərik. İki dəfə göz ardı edə bilərik. Təkrar-təkrar olursa, mütləq nevroloqa müraciət edin. Bunun səbəbini araşdıraq və müalicə edin. Təşəkkür edirəm, Günəyə xanım. Çox olarsa, artıq bəzən geriyə dönməyən proseslər ola bilər. Təşəkkür edirəm, Günəyə xanım. Əlaqə nömrələrini ekranda gördünüz danışıq boyunca. Mütləq, əziz valideynlər, əgər evlatlarınızın o 1-2 yıxılması deyirik, ömürlük yıxılmasını istəmirsinizsə və həkimin ona yardım edib, onun o əyilən qamətini düzəltməsini istəyirsinizsə, gecikmək olmaz. Ümumiyyətlə, sağlamlıqla bağlı heç bir halda gecikmək olmaz. Hələ-hələ söhbət evlatlardan gedirsə, biz bir səhvin ucbatını, bir gecikmənin ucbatını ömür boyu çəkə bilərik. Allah kimsəyə göstərməsin. Vaxtında vədəsində Günel Ümid kimi həkimlərimiz var. Müraciət edin. Mən Familə xanımla söhbəti davam etdirirəm. Çünki Familə xanımın yenə də intihara bərabər bizim verilişin gedişatını dəyişə biləcək açıqlamaları var. Əməkdaşlarımız deyir ki, o bu açıqlamaları bizimlə bölüşmək istəyir mütləq və mən ona görə də məmuniyyətlə yenə onu dinləmək istəyirəm. Familə xanım, nədir əlavələriniz, nələri bizimlə bölüşmək? Mən sizə deyim ki, 10 ildə evin sənədləri olub bizdə. Aha. Ev bəxtiyarın adını olubdur. Həqiqət xala gəlib mənim insiz anama götürüb aparıb, yəni qanunla, məhkəmə ilə evi Həqiqət xalanın adına eləyib. Özünə də deyib ki, həqiq işləyirdi. Evi heç kimə satmısan, ev öz adına qalsın, qoy hamısı səndən asılı olsun. Sənədlər məndə idi. Mənim anamdan qorxurdular, heç hası yaxın gəlmirdi, arvadı vurub eləmirdilər. Mənim anam rəhmətə gedəndən sonra onun oğlu türmədən gəldi. Allah ananıza rəhmət eləsin, çox üzr istəyirəm, arvadı vurub eləmirdilər deyəndə döyürdülərmi ananı? Oğlu öləndən sonra türmədən gələn oğlu arvadı döyürdü. Allah. Gəlin də hərdən qalaq boyuna qoyanmadı. Deyirdim, niyə gün döyürsən? Həqiqət hanım, döyülürmüşsən. Niyə gün döyürsən, sən olubdur. Valla yıxılmışam, heç nə olmuyor. Ay, əliniz burasın. Arvad evdən bir dərgün düşdü, bu oğlunun dərdindən qaçırdı ora bura. Gəldi bizə, bizə gəldi, bunun Eldar adında oğlunu çağırdım. Gəlini çağırdım. Dedim, Tamirə, bu yaşlı arvaddır. Yaşlı insana isti ev, isti xörək lazımdır. Ölənə kimi baxın, ev gənə sizindir. Bunlar apardı. Apardı, bir aya yaxın qaldı. Bir aydan sonra arvad gənə gəldi üstümə. Ağladı. Məni döyürlər. Evdar oğlu, o sizindən gələn yox, bu bir oğlu. Evdar zəngiləcək bir qədər sonra. Qoy görə gücü qədər dili də qüvvətlidir mi? Nətə? Evdar deyirəm, birazdan yığacaq. Görə dili də qolu qədər qüvvətlidir mi? Dili hə, qolunda qüvvəti yoxdur, dili hə. Demək, şeydir, gəldi apardılar, arvadı döyürdü ki, get sənəti gətir. Evin sənətini gətir, çıxartdım ki, Həqiqət xala apar, amma razı olma, ev satılmasın. Dedi, aparmıram, yox, qoy dursun. Arvad qaçdı, getdi. Arvad bir də gəldi üstümə bir aydan sonra, harada yaşadı, harada qal, qurban olum. Mən bu evə od qoyub yandıracam, bu ev satılsın. Satılsın bu dəqiqə, sən sat. Dedim, mən kiməm, ay Həqiqət xala, sənin evlatların dura-dura. Mənə deyərlər, sənin nə marağın var ev satırsan? Adiləni çağır, tez ol Adiləni çağır. Dedim, 2 gün qaldı bizdə, 2 gün bu arvatla söhbət elədim ki, lazımdır. Dedi, yox, ev satılmalıdır. Satılsın, gözləri yığılsın. Dedim, bax, satmışız pul da səndə, pulu neyinəyəcəksən? Dedi, gəncə çayından axıdacam, ey, amma qoymaram bu ev kimətə qala. Mən kimi yıxmalıydım anasını. Mən evdə saxlaya bilərdim, amma maddiyyətlər evinə görə saxlayır. Saxlayırdım da, oğlu gedirdi, nəvəsini göndərirdi. Nəvə gedirdi, gəlin gəlirdi. Nənəmi olar, Həqiqəti olar. Belə-belə şeylər. Axırda qızını çağırdım. Dedim, Adilə, anan səni çağırır. O da hüzur yerində idi, haqq üçünə. Axşamdan yazıb gələcəm, gələcəm, gəldi. Mən onu yanıb, aparıb döyməyindən xəbərim yoxdur. Bunu anasına ver, anasını verdim, qızına yola saldım. Tez-tezə yığırdım ki, Həqiqət xala nətərdir, nağayrır, mənə şəkil çəkirdi. Bax, qurbanlıqdır, kəbaf yedirdirəm.
stolu belə açdım, belə çimizdirdim, belə giyindirdim. Mən də çox rahat oldum ki, Allaha şükür, nə yaxşı həqiqət xalandıdır buna belə baxır. Üstdən bir müddət keçmişdi, nə evin tapılmağından xəbərim yox, nə alınmağından. Həqiqət xala gəldi, qadan alım, ay bala, sənəti ver, qıza parandan sonra. Sənətləri verdim, getdi, ev satılmağından zaten sonra xəbərim olur. Həqiqət xala qaçandan sonra qızı yığdı ki, bəhəqiş qaçıb oralara gəlibdir, dedim, yox, gəlməyib. Yəni, aklımda səfər həqiqət xala gəldi məndən pul istədi, madə demədi ki, xalqın əlimdən alıblar. 5 manatı da verdim, bir ayda həqiqət axtarıram, bazara da getmişəm. Axırıncı səfər dedilər, qulağını da olmuşdu, əlində də basaya, parasa gedirmiş. Kamilə xanım, kim almışdı kartı əlindən? Mən belə başa düşdüm ki, bağda ərik var imiş, stolun üstündə kebabla naz neymət var imiş. Bağda ərik, yəni çıxarış qutarıb, evada keçib, bütün kebab da, bütün naz neymətlər də qutarıb və anaya qapı açılıb göstərilib. Kim almışdı kartı, ay Familə xanım əlindən? Bax, mən neçə idi, gənə vurguluyuram qonşudur. O ya apardığı qohumu var, qaynı, qaynıoğlu. Mən... Onların bu qapını açıb içəri girdiyini görməmişəm. Bir qızı gəlib bura, bir Eldar gəlib oğlu bura, ayrı qohum, qərəvə, qaynım, qaynım oğlu, heç kim bu qapını açmıyor. Mən onun kartı əlindən almağını məndən pul istəyəndə mən başa düşdüm. O saat qızını yığdım, dedim, vallahi vəziyyəti çox pisdir. Dedi, sən görübsənsə, mən də görmüşəm. Dedim, bunun satdığı ev kiriyə verilir. Niyə o adama, satdığın adama? Həqiqət xalanın pensiyası özünə bəs eləyəcək. 100 manata bu kirəni danışaq. Həqiqət xala burada yaşasın, mən ona gənə kömək eləyəcəm. Yazıqdır. Bilirsiniz niyə eləyirəm? Mənim anamdan çox yaxın olub. Çox. Həqiqət xalasın bir səfər anamın yanında gəlib oturanda, anam mal qaydıb dedi ki, ay bala, bu gələndə buna çörək ver, yemək ver. Bunun evlatları dedi, açıldı. Sən buna bir siz görsətmə. Nə qədər bu arvat bu qapını açacaqsa da, sən mənim ölmüşüm, bu da mənim zavəsiyyətim olsun. O arvat ikinəmiz bu qapıdan bıraqma. Mən də o halat gəlir, qapım onun üzünə açıqdır. Yəni, mən mamama görə, mamama görə o həqiqət xanıya, yəni, indən sonra da kömək edəyərəm. Amma onun kartı özünə verilsin, bir də onun təhlükəsizliyi qorulsun, o arvat görülməsin. O şiddət görürdü, rəhmətli Bəxtiyar da onu döyürdü, vururdu. Birində mamam çağırdı, dedi ki, sən elə yerə göndərərəm, bir də qayıtmazsan. Dedi, Mehriban xala, baş üstə, bir də bu oldu, ikinci səfər olmayacaq. O arvat gözünə çandan döyülür, şiddət görür, qolu qırılmışdı. Kim qırdı, ay həqiqət xala, nə oldu qoluna? Deyir, heç nə bala, yıxılmışam. Gözü göy, bədəni göy, nə oldu? Bax, nə dəydi? Nazarda oldu. Biz indi başa düşürük ki, o niyə fasiləsiz olaraq qocalar evlisi? Döyülməsin. Döyülməkdən qorxar. Məydən fikir verəndə mən xalanın mimikalarından fikir verirəm. Xalanın üzündə öyrənilmiş bir çarəsizliyi var. Mən o xanımın sözlərinə inanıram. Orada bax fikir verirsiniz, bütün mimikalar donur. Mən də xanımın sözünə inandım. Ona görə kəsmədim. Əslində qızını dəvət etmək istəyirdim. Nə qədər ana onlara baxmasa da övladlarına, yəni bu xanımın burada oturmağı düzgün deyil. Belə danışaq, mən əslində qızı dəvət edəcəkdim, amma Familə xanım o qədər ətraflı danışırdı ki, ola bilər sizə lazım deyil, Həqiqət xanım. Amma biz onu dinləmək istəyirik. Reklam fasiləsindən sonra qızını dəvət edəcəm. Qorxur, anamız qorxur. Onun telefonu söndürülür, telefonuna zəhnət çatmır. Qəbələdə tanınmış sahibkar müəmmalı şəkildə itkin düşdü. 23 gündür ailəsi ondan xəbər gözləyir. Siz müraciət edin, qoy mənim qardaşımın balasını tapsınlar. Birazdan. Mən Nazlı Qasımovaya təşəkkür edirəm. İlk dəfədir ki, studiyada yeni ilin apavasını artıq hiss etdim. Çox sağ olun, ürəyinizə sağ olun, çox gözəldir, zövqünüzə sağlıq, hər zaman zövqlüsünüz, çox sağ olun. Təşəkkür edirəm. Və
Mən istəyirəm, qaldığımız yerdən davam edək. Biz demişdik ki, qızı gəlib. Dünən dedim ki, Günay xanım, xoş gördük. Oftalmoloqumuz Günay xanım da bizimlə birlikdədir. Dedim ki, Həqiqət xanım, oğlun zəng edib, dərhal kövrəldi. Dedi ki, Malik mi zəng edib? Dedim, yox, Eldar zəng edib. Bəs görəsən, Malik hardadır? Eşidirmi ananın bu çağrışını dedik? Bugün Malik də zəng edib. Həm Malik, ana, nə oldu yenə? Bax, gəl belə danışaq. Çox, həqiqətən, insana çox toxunur. Bax, nə qədər danışsa da, nə qədər şikayətlənsə də, evlatlarının adını eşidən kimi bu qadın gözü. Amma mənə indi bu sualın cavabı maraqlıdır. Sənə təsir edirmi deyə ağlayırsan, yoxsa qorxursan mı deyə ağlayırsan? Çünki, bax, qorxursan da təsdiqləyir. Çünki az öncə qadın dedi ki, evlatları tərəfindən döyülürdü və özü də təsdiq elədi bunu. Sadəcə dilinə gətirmək istəmirmiş. Deyir, ondan soruşurdu, sənə nə olub? Deyir, yıxılmışam. Hansı ki, evlatları döyürmüş ona. Üçü də mi ana şiddət göstərirdi? Yox, Malik yox. Heç bir vaxt matabı qaytarmayıb. Malik. Malik. Amma o birilər. O birilər. Bəs bu bir uşaqlarımız o birilərinə demirdi, anamı niyə döyürsən? O döyməyən demirdi mi? Baxın, amma sona qədər qadın müdafiə, ana dediyin bu olacaq yəqin ki. Müdafiə eləyir onları. Sona qədər müdafiə etmək istəyir. Amma bax, bugün gəlmisənsə, bax, mən sənə deyirəm ki, aparsam qocalar evinə, mənə deyiləcək ki, bunun 4 evladı var. Sən gələ bizə gerçəkləri deyəsən ki, mən də gedəm deyəm ki, evlat şiddət göstərir, evlat ananı atır, biz bunu küçədə qoymayacaq ki, necəsə, təbii ki, dövlətin sənə sahib çıxacaq, belə bir dövlətin var. Amma ana, Allah eləməsin, doğrunu deyəcəksən, Malikdən başqa hamısı mı döyürdü səni? Ay əlləri qırılsın, əgər döyürdülərsə. Adaləti də, Eldarı da. Allah. Hamısı. Bilirsiniz, Lalə xan, mən hər zaman bunu vurmayıram. Mən bayaqdan baxıram sizə. Siz bu mövzuda biraz da həssassız. Arada bir kövrəldiniz, sadəcə özünüzdə gəlmədiniz. Mən hər zaman vurmayıram. Öz proqramımda da vurmayıram. Nifrət edirəm o evlatlara ki, valideynlərini küçəyə atır. Nifrət edirəm o kişiyə ki, qadınına əl qaldırır, küçəyə atır. Ayıbdır, ayıb olsun onlara. Allah pis evladın üzün qarı eləsin, ana. Sən nə biləsən ki, böyüdəcəksin? Bax, niyə gəlib otursun o burada? Niyə? Özünə Əzrail böyüdürsən, böyüyüb sənə döyəcəksin. Yox, mən bax, artıq başa düşdüm. Neçə gündür deyirsən, deyirəm ki, yox, qoy qızın gəlsin, bəlkə gedərsən. Baxma, Gəncə elə bir yerdir ki, insanı çəkir, bunu Gəncəllər daha yaxşı. Amma deyir ki, yox, yox, yox. Bugün bəlli oldu ki, indi bax, açıq dedi. İndi dedi ki, nə olar, məni onların əlinə vermə. Vermə. Demək ki, bu qadın gedib yenidən eyni şiddətləri görməkdən, kiminsə qoltuğunda yaşamağa gedməyim, kiminsə təsirini, kiminsə, məsələ... Heç nə istəmirəm. Ay ana, kimisə dediyin evladındır, evladın. Nə qaynım, nə qardaşım. Bax, bu ağacıma qardaşım verib. Niyə, dedi götür. Bunu qardaşım şikar verib. Adını da bilmək istəyirsən sən. Dedi, bacı, gedə bilməzsən yolla. Bu ağacı verirəm, əlinə al, gedərsən. O da mənə biraz arzıqlandı ki... Qardaşın əsanı verdiyinə qapını açıb deyə bilməzdi mi, gəl evimə? Qalmışam, 4 ay qalmışam. Özüm gəldim, kənddəki evə görə gəldim ki, qızımı evi də satmaq. Amma baxmayın, indi bir söz də var. Biz deyirik, düzdür, hamının ünvanına deyir ki, el ilə sığar, ev evə sığmaz. Hər kəsin öz ailəsi, hər kəsin öz evi, öz eşiyi, ana da özünü artıq hiss eləməyə başlayır. Bəzən olur ki, bəzən olur ki, heç ona gözüm üstə qaşım var deyən yoxdur, amma adi bir hərəkət elə bilir ki, artıqdır bu evdə. Deyilmi? Hamı onu yaşayır. Bəzən düşünürsən ki, gecəyində öz uşaqları ola ola burada nə gəzirsən. Adam istər-istəməz. Bir əz çox yəndə fikirləşər ki, belə oldu, nə bilir? Mənim dalımdan gəldi, qəbələ doğru, çox gözəl bir adam. Sən ondan danışmışkən, qardaşının verdiyi taxta parçasından, mən sənə də bir şey danışmaq istəyirəm. Baxanda ilk baxışda gələn kimi içimə çox doğma gəldin. Böyüksən, anasan, bir ona görə
İki ona görə ki, biraz mənim elə Gəncədə yaşayan, öz də dedin ki, 95 nömrəlinin üstündə 95 aptek, bəli, Əşsəxana var orada, bütün gəncəlilər yaxşı, bizim də evimiz oradaydı. Bəlkə də nənəmgildən qonşu olmuşsunuz, heç bilmirəm. Elə qonşu yox. Qonşusunuzmu? Hə, biz özümüz də 95 sayılı aptekin yanında yaşayırdıq və biraz nənəmə bənzərliyin var. Məni indi də görənlər deyir ki, nənəm belə topuş mopuş yumru qadın idi. Biraz ona bənzərliyim var. O dünyasını dəyişəndə mənim anam və digər gəlinimiz Nona xanım və bibilərim onun bəzi geyimlərini hədiyə etdilər. Çünki bu adətdir. Amma bir əsanı anam saxladı, əsasını. Dedi ki, Allah mənə qocalıq nəsib edərsə, qaynanamın bu əsası ilə mən... qocalığımı sürərəm. İndi atam mənə yazıb ki, anan əsanı maşına qoydu, Xəzərə göndərir. Deyir ki, qoy onu həqiqət ana gəzdirsin, qocalığında ona hayan olsun, o taxta parçasını kənara atsın. Əsan gələcək. Allah bütün dünyasını dəyişənlərə rəhmət etsin, qalanlara can sağlığı. Vallah, itirəndən sonra qazanmaq olmur. Torpaq udduğunu geri vermir. Vermir. İnsanlar var, deyir ki, anamın, atamın evdə quru bir nəfəsi gəlsin. Amma evdə olsunlar, yanımda olsunlar. Necə siz ata bilirsiniz? Hansı vicdanın yiyəsisiniz? Necə evladsız? Valla sabah sizi də atacaqlar. Quran haqqı sabah sizin də başınıza gələcək. Dinimizdən, imanımızdan, Peyğəmbərimizdən tutma öyrəndik və bildik ki, cənnət anaların ayağı altındadır. Bu cənnətə yıxılmaqdansa, anaların ayağından öpməkdənsə, valla mən mamam çox vaxt qorxmur, amma qoymur, amma elə fürsət axtarıram ki, iyiliyəm onun ayağından öpəm. Yəni, insan necə ana yaşaya-yaşaya, ananı qapıdan çöyə, necə qız evladı anaya deyə bilər ki, danışma, səni öldürərəm. Necə məhrabanı ağzına tutub boğmaq istəyə bilər? Təbii ki, bunlar hamısı onun danışdıqlardır. Bir qədər sonra qızından da... O pərdə var, ev pərdə, qara pərdə. O pərdə. Qapqara yanmışım, elə qapqara heç. Həmən bu Bakıda aldığı evin darvazanı bağlayıb. Deyirdi ki, anam, dünən deyirdi ki, anam, məni bağışda belə eləmişəm, belə eləmişəm. O ki, deyir, mən də açıq düzün deyirəm. O ərarbat qaçdılar, getdilər. Dünən qızı zəng eləyəndə mən də dedim. Dedim, bəlkə bir anıya bağışda və s. və ilaxır. Qızın ilk sözü bilirsiniz mi nə oldu studiyaya qoşular, qoşulmaz. Anam hər şeyi yalan danışır. Elə mən də ona görə deyirəm ki, qapqara bax, o pərdə kimi yanmışdım. Məni evdə qoydular, ərarbat qaçdılar, getdilər gəncəyə. Deyirdi, burada nə qapını daqqıldat, mənə çölə baxma. Heç kimədə heç nə deyil. Aç, susuz qalacaqsan burada. Hə. Görəsən, bir insanı su ilə imtihan etmək qədər. İkinci bir günah varmı? Bir insanı yoxa, bir ananı necə bunu eləmək olar? Layaq hanım, mən də durdum qapını açdı. Və yaxud da telefon bağlantısı bəlkə də yaradasın. Həmən o arasına qayna olmuyla. 20 gün, bax, mən orada ağzı bağlı saxladı. 20 gün. Demək nə deməkdir? Gəlir indi. Soruşacağım, necə saxladın deyə, dəfələrlə soruşacağım. Arasından da soruşun, pensiya kartından bağlı. 5-ci gün ondan telefon bağlantısı olub. İndi biz bilirik də qabaqdan yeni il gəlir və artıq ayın 25-inə qədər bütün pensiyalar kartlar olacaq. Arasının yoldaşı gözləyir ki, təqaid kartı oturulsun, onu çəksinlər. Ayten xanım, sözünü açıq dünən Arazla danışanda mən Araza kartı geri göndər dedim. Tamam dedi, amma bu məqamı doğru vurguluyursunuz ki, hətta mən bildiyim qədər bölgələrimizə daha tez oturur. 15-i, 20-si arasına qədər oturmuş olur və hətta artıq oturub. Bəlkə də artıq bu ayın pulu çəkilib, bilmək olmaz. Bloka da vurmaq olar. Nə edək? Araz, eşidirsiniz məni hər halda, göndərin. O kartı sabah bizim əlimizə verin. Biz anaya təhvil verəcəyik və onu göndərəcəyimiz yerdə o kartdan o ən azı özünün bəzi tələbatlarını ödəyə biləcək. Bəli, çünki siz məsuliyyət daşıyırsınız. Göndərin onu bizə. Telefon xəttində bir nəfər var, Həqiqət xanım. Ağlayır. Səncə kim olar? Deyəcəm indi ki, hələ ki, biraz sakitləşsin, deyir, hönkürtü ilə ağlayır. Mən ona kimi həkimimizə sualımızı verim.
Referans Medikal Qrupun Estetik Plastik və Rekonstruktiv Cərrahiyyə Mərkəzi olan Referans Estetik Mərkəzinin Estetik Plastik və Rekonstruktiv Cərrahı doktor Xəyal Cəfər bizimlə birlikdədir dedik. Xəyal doktor, bir daha xoş gəlmisiniz. Xəyal doktor, son zaman dəbə mi minib desək, trenddir mi desək, yoxsa həqiqətən də qadınlar güzgüyə baxırlar və yaxud bəylər, bu bir təlabata çevrilir. Əslində, təbii ki, mən bu əməliyyatların heç bir halda əleyhinə deyiləm. Bir insanda kompleks varsa gedəcək və bunu aradan qaldıracaq. Deyir, Allah o dərd versin, dərman versin. O əyriliyi də versin ki, hardasa ona xəyal həkim kimi həkimlər düzəliş verə bilsinlər. Elə vaxt olunmu ki, siz əməliyyatdan imtina edəsiniz, baxmayaraq ki, gəliblər israrla istəyirik deyirlər, amma siz üzgünəm bu əməliyyatı etməyəcəm deyirsiniz. Əlbəttə ki, elə pasiyentlər var. Bu pasiyentlər qrupunu biz aid edirik, belə deyək də, buna bir psixoloji durum kimi deyəcəm. Dismorfofobiya deyilən bir psixoloji durum var. Bu qrupa aid olan pasiyentlərə heç bir şeyi heç vaxt bəyəndirmək mümkün deyil. Ona görə dünyanın ən profesional və ən düzgün, ən belə deyək, fəsadsız işləyən plastik cərrahı belə bu əməliyyatı eləsə belə, bu pasiyentdə biz nəticəni yəni göstərib, düzgün nəticəni bəyəndirə bilmirik. Ona görə bir çox estetik həkimlərimiz hal-hazırda, xüsusən cavan həkimlər, bu kateqoriya olan aid olan pasiyentləri estetik cərrahiyyə pasiyentləri ilə səhv salırlar. Ona görə də növbəti mərhələlərdə həm pasiyent, həm həkim arasında belə konfliktlər olur. Bir şey də deyəcəm, əslində plastik cərrahiyyəni indi trend olaraq qəbul edirlər, amma plastik cərrahiyyəyə olan göstərişlər digər cərrahiyyə əməliyyətlərə nisbətən daha çox göstərişlər var. Amma trend olmağın da bir müsbət cəhətləri də var. Məsələn, son dövrlərdə bizə müraciət edən xəstələrdən haradasa bir 20-25% deyir ki, son 5-6 ildə mən kompleks etdiyim simptomları hansı həkimə müraciət elədim, amma bir şey bir qərarı gələ bilmədik. Ona görə də mənə gəlir ki, trenddə olmağı yaxşıdır ki, çünki bəzi xəstəliklər var ki, onları biz məlumatları pasiyentlərə çatdıraraq deyə bilərik ki, bu komplekslərdən əslində azad olmaq mümkündür. Yəni, bir neçə il, 3 il, 5 il, 10 il bu komplekslərdən yaşayıb həm sosial mühitə uyğunlaşmaq, yəni uyğunlaşmaqda geri qalmağa ehtiyac yoxdur. Təşəkkür edirəm sizə və bizim xəyal həkim kimi bizim cərrahlarımız var. Əziz xanımlar, xüsusən də yeni ildə bir neçə gün istirahət günü olacaq. Əsl vaxtıdır ki, tam fərqli bir obraz alasınız, tam fərqli bir görüntü alasınız. Xəyal həkimə rahatlıqla etibar edə bilərsiniz, çünki o referansın həkimidir. Referans da bizim inandığımız bir mərkəzdir. Təşəkkür edirəm doktor, bir daha xoş gəldiniz deyirəm. Hə, ana deyirsən ki, bilmirsən kimdir eləyən. Dedim ağlayır, sən də ağladın. Adını desəm, yəqin ki, daha çox ağlayacaqsan. Deyim adını. Bəlkə özün tanıyasan kimdir? Malikdir. Malikdir. Onun yaralı yeri elə Malikdir. Malik, iki gündür deyirəm ki, zəng gəlir, ağlayır ki, Malikdir. Yox, Eldardır deyirəm, yenə ağlayır. Yenə soruşuram, çox istəyərdim. Yenə deyir, Malikdir. Demək ki, qəlbində özəl yeri olan oğlu Bəxtiyardan sonra Malikdir. Bəxtiyarı saxlayan da Malik idi. Bəxtiyarı saxlayan da Malik idi. Yaxşı, o Bəxtiyar niyə anasını saxlamadı, özündən soruşmaq istəyir? Daha doğrusu Malik. Malik, salam. Salam. Hər vaxtınız xeyirli olsun. Malik, dedilər ki, əməkdaşlarımız ağlaya-ağlaya zəng etmişsiniz. Əslində, ağlamalı haldır, hətta acınacaqlı haldır. Çünki ananız 4 evladı ola-ola burada əyləşir və Azərbaycanın 4 bir yanından ona oğulluq etmək istəyənlər var. Amma siz haradasınız ki, sizin ananıza kimsə oğulluq etsin? Qurban olun, Layla xanım, çək sizlər. Mənəm, buyurun. Mən dünən yoldaşım uşaqlar zəng elədi. Dedi, ata, verişə baxmamışlar, dedilər ki, nənəmi verirlər. Mən də onu düşə bilmədim, dünən düşdüm, zəng elədim, qutadılır. Birindən düşdüm. Mən anamın dayağı olmuşam, anama bir deyil, mən onu özü də bilir.
Mən onun dayağı olmuşam. Qardaşıma Baxtiyara da dayağı olmuşam. Malik, baxın. Mən sadəcə ayrı qaldım. Onlardan aralaşdım. Yaxın getmədim. Mənim 3 dənə şahım olduğuna görə nə heç qətindən, nə pulundan, nə evindən, heç nəyindən mənim xəbərim olmuyor. Malik niyə? Malik bax, anan deyir ki, qonşu zəng elədi Arifə xanım, yəqin tanıyırsınız. Dedi ki, evladları tərəfindən Familə xanım, evladları tərəfindən şiddət görüb, dedi bəli görmüşəm, döyülmüşəm də bir tək Famildən başqa. Daha doğrusu Malikdən başqa. Malik mənə heç vaxt şiddət göstər. Bəli, dünən sorğu sual edirəm Maliki istəyirəm deyir. Yəni, hər şeydə sizin adınızı deyir. Amma nəyə görə bu qədər istənilən Malik evladından xəbər tutur ki, ananı bilirsən, televiziyada göstərilər. Malik, niyə bu uzun boşluq, niyə bu anayla arada olan sərhəd, niyə bu qədər xəbərsizlik? İnsan anası ilə gündə 5-6 dəfə danışmasa, rahat nəfəs ala bilirmi ümumiyyətlə? Mənə çox maraqlıdır. Düz deyirsiniz. Onun telefonunu... Təbii düz deyirəm. Zahilə xanım, onun telefonunu, anamın telefonunu. Almışdılar, nə eləmişdilər, bilmirəm. Kim almışdı? Mən ondan hələ də çağıramadım. Rəhmətlik qardaşım rəhmətə gedəndən sonra... Eldar alıb. Yox, Bəxtiyar almayıb. Eldar alıb deyir. Eldar alıb. Bilmirəm, kim alıb. Niyə bilmirsən? Bəli, bəli, alıblar. Bilmirəm, kim alıb. Deyir, amma mən anam gəlir də, gedir də, dedim ana, nəsə çətinli olsa deyir. Varım, pulum, mənim heç gözümdə yox, daha qurban ol. Nə də lazım olsa, mənim... Malik, Malik, siz... Malik, Malik, siz məni işdirsiniz mi? Mən anama sual verim, anam deyəcəm. Mən anamın evinin dayağı olmuşam, axtaq olmuşam. Malik, bax, deyir, Malik. Malik, mən sizdən bir saniyə xahiş edirəm. Bax, ananız deyir, deyir ki, hətta rəhmətlik Bəxtiyara da Malik özü baxırdı. Anan olanları deyir, bax. Anan olanları deyir, hətta sənin tərəfini indi bu dəqiqə də tutmağa davam edir. Amma mənə çox maraqlıdır, pişiyiniz mi itmişdi, telefonu yox idi? Evdən hər hansı bir dəyərli əşyan mı itmişdi? Anan yoxdur, anan. Əlaqə telefonu yoxdur və rahatca yatıb durursunuz. Polisə getdiniz mi? Anam hardadır dediniz mi? Bizə müraciət etdiniz mi? Yox, biz siz axtarırıq, Malik. Siz nədən danışırsınız? Mən xəlbət gəlmişəm. Ay, xanım, xəlbət gəlmişsən, axtarışa versinlər səni. Sənin itməyindən heç kimin xəbəri yoxdur. Nə danışırsan, qadın? Qızım görmədi. Mən Zahra qadın, mən anamı çox vaxtı mən izləmişəm, mən özüm də sizdə dağılıq. Məndə qarabiyyada biraz çətinliyim olur. 3 dənə də uşaqla biraz çətinliyim olur, problem olur. Gedə bildim, amma Malik, Malik, mən bilirəm, ananız bizə hər şey deyib, sizin güllə ağzınızdan keçib, boyun tərəfindən çıxıb, bütün bunları bilirəm. Vətənpərvər kimi yaxşı olursan sağ ol, amma bizdə həmişə vətənlə ana adı paralel çəkilib. Ona görə də məncə telefonla danışmaqdansa bura gəlin. Gəncədən bura bir neçə avtobus gündə çıxır. Gəncədən bura bəzi başqa marşrutlar da var. Gəlmək o qədər də problem deyil. Ananız buradadır, Malik, qonşunuz deyil. Ananız. Sizin belirsinə həyatına qanla başla gələrəm. Gəl. Mən burada bir söz deyəm. İç mənim burada gəlmək qızım, qapat edəm. İki ayda qapat edilər. Nişanlı oldu. Nişanlı deyəndə özdə qarşıda nişanlı. Mən orada qızsam, sabah onu gəl qızıma da nişanlı. Mən onu nəfər çıxadılərəm. Mən anamla danışırım, onu deyim, nə lazımdır, mən nə qədər olmuşam, baxçada nə qədər olmuşam. Onun baxçarın evini, qadaq hanım, mən onunla baxçada köməliyidir, bir yer qala bilərəm ki, anam, mən baxçıyam. Evi alır, mən onu yerdə evi eləmişəm, kirətə qaldım. Mən evimdə var, mən rəhətləndim. Malik, biz bilirik, siz yaxşı oğul olmuşsunuz,
Malik Bəxtiyara siz baxmışsınız, özünüz ev alıb kirayədə qalmışsınız. Bunların hamısını ananız da deyir. Baxın, hamısının arxasınca nələri desə də sizi ümumiyyətlə söz deməyimizə imkan vermir. Malik belə, Malik belə. Amma mən Maliki buna malik bir insan kimi görmək istəyirəm. Mən Maliki studiyada görmək istəyirəm. Anlayırsınız mı? Mən Malik adamı burada görmək istəyirəm. Telefon arxasında mən də hamıya can qurban edim bu dəqiqə. Mən sizi burada görmək istəyirəm. Necə anı? Xeyir işim var, Allah balanı xoşbəxt etsin. Ananın xeyir duası olmayandan sonra. Anan o süfrənin başında... Gətirmək nədir? Mən, bilirsiniz mi, ananın ayağına gəlirlər, ananı aparırlar. Mən anamı, mən qəbul edirəm, mənim anamı gördüm işinizdir. Heç nə lazımdır. Getsin evləri versin, varları versin, çəkil versin. Tam tutaqdır, mənim yazıq, o quru canını mən qəbul edirəm. Mən anamın bayrağımı gördüm, mən bunu baxmışam. Sadəcə düşün vurmayacaq. Malik, gəlin. Siz gəlin bura, burada danışaq. Belə danışmaq mümkün olmur. Siz hər halda ya bizi anlamırsınız, ya da anlamaq istəmirsiniz. Xeyir iş eləyəndə niyə demirsən ki, anam süfrəmin başında yoxdur? Haradadır anam? Nə yeyir, nə içir? Belə çox rahat yatırsınız. Vicdanınız necə yol verir, bilən yox. Mən göndər qocalar evinə, so. Mən oranı seçmişəm, oranı. Mən güllələnərəm, ölərəm, gəncəyə çevirmərəm. Gəncəyə demə, evlatlarıma de, gəncənin nə günahı? Mən... Yox, yox, qədər. Yox da, yox da, yox. Mən dostlara təşəkkür edib mövzunu davam etdirəcəm. Və... Hər zaman deyirəm, artıq bu aksiyanı səsləndirəndən ki, yeni ilin ilk aksiyasıdır bu. Onu da elə Gəncədən danışmışam. Əziz Gəncə sakinləri, bilirəm ki, bu dəqiqə bütün Gəncə bizi izləyir. Qastroenteroloq, hepatoloq Nazlı Qasımova açılışı elə Gəncə ilə edir. 8-9 yanvar Gəncə şəhərində olacaq, pasiyentləri qəbul edəcək. Əgər sizin mədə bağırsaqdan, qaraciyərdən, öt kisəsindən, mədəaltı vəzdən hər hansı bir probleminiz varsa, hepatit viruslarından əziyyət çəkirsinizsə, öz qızınız Gəncəyə gəlir, gəlin, yaxınlaşın və qoyun ki, sizin sağlamlığınızın keşiyində dayansın həkimimiz. Referansa təşəkkür edirik. Referansa Estetik Mərkəzi kampaniyanı davam etdirir. 31 dekabra qədər olan saçlarla bağlı kampaniyanı. Əgər saçınız tökülürsə, hər gün saç yumaqdan bezmisinizsə, kəpələmə problemi varsa, baş dərisi tez-tez qaşınırsa, dermatolog, trixolog həkim Aygün Mustafayeva 31 dekabr tarixinə qədər yaxınlaşın bizə 4-5 seansa sizin saç tökülməsi kompleksindən qutara və saçlarınıza da dərman olaq deyirlər. Körpü Mebel evinə təşəkkür edirik. Yenə də yeni il mütləq körpü ilə keçirilməlidir deyirik. Çünki körpünün bütün mebelləri bir-birindən modern, klasik üslubda, ən yeni modellər rahat və zövqlüdür. Körpü Mebel evində bütün mebelləri indicə alıb 2 ay sonra da ödəyə bilərsiniz. Heç yerə getmədən seçdiyiniz mebelləri yerindəcə sənədləşdirin. Bütün növ kredit kartları keçərlidir deyirik. Yerli Türkiyə, Belarus mebellərinin hər biri körpüdə var. 20-30-a dəqiqdə açıqdır. Gecikərik deməyin, gedin. 20-30-a kimi mağazinin qapları hər birinizin üzünə açıqdır. Sənan Xankişiyevə təşəkkür edirik. Diş implantasiya mərkəzində diş ərilini və çənə qüsurlarının brekit müalicəsi ilə bərpası, diş ətinin cərrahiyyəsi, mürəkkəb dişlərin çəkilməsi, metalsız keramika, sirkonium dioksid, 3D gibrit dişlərinin hazırlanması, dodaqların plastikası mövcuddur. Aparılan müayinələr ən müasir şəkildə və ödənişsiz şəkildə həyata keçirilir. Günay Əli Əliyeva yenə də gözlə bağlı öz aksiyasını davam etdirir və necə ki dekabrın son günləridir, aksiyada son yerlərimiz qalıb. Odur ki, daha fəal davranaq və bu fürsəti əldən verməyək. İlk 100 nəfər demişdik, indi son 10 nəfər deyirik biz. Deməli, lazer əməliyyatını, eksimer lazeri 1200-ə deyil, 999 manata edəcək. Üstəgə, əməliyyat sonrası dərmanları da bu paketə daxil edəcək. Blefroplastika əməliyyatını, əziz xanımlar, 1000 deyil, 800 manata etdirə bilərsiniz və kataraktan da 650 manata əlaqə nömrələrini görürsünüz. Zəng edin, yazılın, gedin və yeni ilə öz yeni görkəminizlə qədəm qoyun deyirik. Rövşən Həsənov isə zob şəkərli diabet xəstəliklərindən əziyyət çəkənlərin diqqətinə deyir ki, əgər hamiləli şəkəri də keçirirsinizsə, şəkərli diabetiniz varsa, peylənmədən, artıq çəki problemindən əziyyət çəkirsinizsə, sümük əriməsi ilə mübarizə apara bilmirsinizsə, o zaman yaxınlaşın bizim həkimə, sizə hər tərəfli kömək edəcək. Bizim həkimimiz Amerikada ixtisaslaşıb
Türkiye'de təhsil alıb və endokrinologumuz Rövşən Həsənov yolunuzu gözləyir deyirik. Verilişimizi davam etdiririk və verilişimizin bu məqamında mən istəyirəm bütün Qəbələ sakinlərinə üzümü tutam və deyəm ki, əziz Qəbələ sakinləri, bizim sizin köməyinizə ehtiyacımız var. Bir Qəbələli oğlunuz, Qəbələ sakini Səyaviş İbrahim Xəliloğlu Həmidov 3 gün öncə məlumat verdiyimiz kimi itkin düşüb. Səyaviş sahibkardır. Yetərincə işi, gücü, imkanı və xeyriyyəçi kimi tanınır. Artıq bir aydır ki, Səyaviş evdən çıxıb, evə geri qayıtmayıb. Biz təbii ki, dedik ki, bu araşdırmanı daha ətraflı formada aparacaq. Ona görə də bizim Qəbələdən hazırladığımız bir video materialımız var. Siz onu da izləyəcəksiniz. Mən istəyirəm çox diqqətlə Səyavuşu, çox diqqətlə göz yaddaşınıza, beyin hafizənizə yeridəsiniz və onunla bağlı hər hansı bir məlumatınız olsa bizimlə təcili bölüşəsiniz. Çünki Səyavuşun bütün doğmaları onun evinə toplaşıb, hər an ondan bir xəbər gələcəkmi deyə gözləyirlər. Və bir aya yaxındır, yenə deyirəm, müəmmalı şəkildə itkin düşüb. Bizim Xəzər Televiziyasının bölgə bürosunun əməkdaşı Rəhman Həkimzadə və operatorumuz Vüqar Bəşirov çox maraqlı çəkilişlər aparıblar. Bir-bir onların valideynlərini, bibisini, qardaşını, uşaqlarını, hər kimdən nə isə bizim işıq ucu verə biləcək bir kəlməni eşidə bilərik deyə davam etdirəcəyik. Çalışacaq ki, Səyavuş tapılana qədər davam etdirək, amma Qəbələ sakinləri Luna Park tərəfə gedib və oradan yoxa çıxıb deyilən budur. Baxmayaraq ki, adamın öz maşını varmış, öz maşını olmadan hərəkət etmirmiş, amma həmin günü taksi sifariş edir və taksi ilə gedir. Təbii ki, biz taksi sürücüsünü də tapıb danışdıracaq və s. və ilaxır. Polis özü bununla bağlı ətraflı araşdırma aparır. Amma biz istədik ki, bunu ictimailəşdirək. Ola bilər ki, burada bilirsiniz, versiyalar çoxdur. Adam özü də gedə bilər. Düzdür, biz istisna etmirik ki, dəvət edə bilərlər, hər hansı bir cinayət hadisəsi baş verə bilər və s. və ilaxır, bunlar ehtimallardır. Amma adam özü də gedə bilər, özü də harasa qaça bilər. Əgər belə bir şey varsa, Səyavuşu kimsə tanıyırsa, ona xəbər etsin, bizim efri izləsin, biz indi ona evindəkilərin nə vəziyyətdə olduğunu göstərəcəyik. Hər kəs, hər kəs, hətta xanımı mikrofona yaxınlaşa bilməyəcək dərəcədə psixoloji travma yaşayırlar. Birinci qardaşı danışsın, qardaşı olan süjeti verin, daha sonra digərlərini də işlərik. Qardaşım 29 noyabr 2022-ci il tarixdə saat təqribən 14:30 radələrində özünün nəqliyyat vasitəsi olduğu halda ticarət mərkəzindən çıxaraq, taksiyə əyləşərək, gördüyümüz vaxt bu taksiyə əyləşərək gəlir. Bu əraziyə gəlir. Bəli, bəli, bu əraziyə gəlib, burada deməli taksidən düşür. O həmişə bura gələn idi, iki gəzmək üçün, yəni piyada gəzməyə xoşlayırdı. Gəlib burada düşür, taksiyə deyir ki, burada saxlaq, mən düşürəm. 14:30-dan onun telefonu söndürülür, telefonuna zəhnlər çatmır, qardaşım da onunla bəri itkin düşür. Biz dərhal bu hadisədən məlumat alan kimi, bilən kimi ki, qardaşıma zəhnlər çatmır, biz rayon polis şöbəsinə məlumat verdik. Sağ olsunlar, onlar da bizə kömək verdilər. Qardaşımın axtarış işlərinə başladıq və demək olar ki, səhərə kimi biz bu ərazidə, həmən bax bu çay yataqlarında, çayın sağ, sol hissələrində, həmən bu yol hissəsində, deməli, yuxarıda bir balaca, yuxarıda Luna Parkın quruq hissəsi deyirlər. Biz o ərazilərə də təmiz axtardıq. Sonra başqa yerlərə də getdik. Çox təəssüflər olsun ki, biz qardaşımızı tapa bilmədik. Qardaşım Qəbələdə hamı tanıyır. Qəbələdə xeyirxah bir insan kimi, sahibkardır, imkanlı bir şəxsdir. Biznesi böyük idi mi? Var idi, biznesi bəli. Nələrdən, hansı istiqamətdən? Deməli, o pal-paltar satışıyla, ayaqqabı, belə şeylərin... Sənayi malları mağazası var. Bəli, sonra özünün restoranı var. Demək, yenə də digər versiyalarda özünü doğruldur. Burada ona rəqib olanlar da ola bilər. Burada ona düşmən olanlar da ola bilər. Dost əli ilə onu çəkənlər də ola bilər və yaxud özü bəzi problemlərdən qaçmaq üçün səsləndirmək istəmirik, amma intihar və s. variantlar da ola bilər və yaxud da qaçma
kimi ehtimal var. Biz yenə də vurgulamaq istəyirik ki, polis axtarışını davam etdirir. İndi bizim mikrofonumuza danışıbdır polisimiz. Onu da ekrana gətirəcəyik. Və bir daha səslənmək istəyirik. Səyavuşdan hər hansı bir xəbər olan varsa çox xahiş edirəm. Siz bütöv bir ailənin nigarançılığına, bütöv bir ailənin ümitsizliyinə son qoymuş ola bilərsiniz. Biz sizin anonimliyinizi qoruyarıq. Yetər ki, bizə hər hansı bir məlumatı verin. Çox xahiş edirəm. Qaynar xətlərimiz açıqdır. Şəxsən nəzarət edirik. Reklam fasilələrində özüm də baxıram. 050 261 36 66-dır. Bizə dərhal məlumat yazın. Biz dediyiniz yerə gələcək və əgər bir məlumatınız varsa araşdırma aparacaq, işıqlandıracaq. Polisimiz nə deyir bu barədə? İşlər, araşdırmalar hansı yerdədir? Təbii ki, polisin dedikləri rəsmi məlumatdır. Biz onu da eşidək. Hazırda polis, eləcə də Fövqəladə Hallar Nazirliyinin əməkdaşları həmin şəxsin axtarışlarına cəlb olunub və onun tapılması istiqamətində bütün zəruri tədbirlər görülür. Fövqəladə Hallar Nazirliyinin də axtarışındadır. Onun hər hansı bir ərazidə itkin düşmədi və yaxud çay dedilər. Ola bilər ki... Dağlıq ərə, bəli, çaya düşmə ehtimalı var, çayın aparma, orada indi mən bilmirəm sululuq nə dərəcədədir, axar istiqamət nə dərəcədədir. Dağlıq ərazilərdir, adam özü bəlkə də onun ancaq ailəsi bilər, tanıyanlar bilər. Bizim Xəzər Xəbər, bir iki il səhv etmirəmsə bundan öncə, ondan bir süjet alıb bizim xəbərlərdə çəkib göstəriblər. Bu adamın bəzi hobbiləri varmış, məsələn, nəsli kəsilməkdə olan və yaxud tükənməkdə olan hər hansı bir bitkini görər, gedər, gətirərmiş, dağlıq ərazilərə gedərmiş yəni bu adam. Ola bilər yenə də bəlkə dağlıq ərazilərə üst tutub az mı eşitmişik gedib həmin ərazilərdə itkin düşənləri? Azıb qalıb yəni. Biz, bəli, çox eşitmişik. Bilir, bəlkə qar yağıb. Hər şey ola bilər, hər şey. Ona görə mən istəyirəm ətraflı. Amma yerli adamdır da, Lalə xan. Yerli adamdır. Ona görə itməmməyə, belə gəl itməmməlidir. Qəbələ sakinidir, yerli adamdır. Biz onun bibisi ilə qohumları da, bacısı da danışıb. Təbii ki, onları da eşidəcəyik. Və mən istəyirəm bunun üstündə çox dayanmaq. Çünki, bilmirəm, içimdə bir his Səyavuşun hər hansı bir formada tapılacağına işarə edir. Amma yolumuz nə qədər uzun olacaq, nə qədər çətin, mürəkkəb olacaq, relief, onu bilmirəm. Çalışacaq ki, biz hər hansı bir xəbərə nail olaq. İstəyirəm bibisini də eşidək, daha sonra artıq bacısı danışar. Axtarışlara baxmayaraq mənim qardaşımın balasına hələ ki bir xəbər yoxdur. Lalə xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Ola bilsin ki, kimsə mənim qardaşımın balasını görübdür haradasa. Haradasa getdiyini, ya danışdığını, ya bilmirəm haradasa. Kim görübsə, sizdən artıq dərəcədə xahiş edirəm ki, siz müraciət edin, qoy mənim qardaşımın balasını tapsınlar. O çox gözəl insandır, hamımızın sevimlisidir. Bütün rayon üzrə siz hamıdan soraqlaşsanız, görərsiniz ki, xeyr-xalq, necə gözəl bir insandır. Onun tapılmasını biz tez istəyirik. Neçə vaxtı bizim gözümüz yoldadır. O bizim ən əziz balamızdır. Öz əlimizdə, öz qucağımızda böyüklüyümüz baladır. Yəni onun biz bir pis hərəkət elədiyini, ya bir nəsə elədiyini biz heç vaxtı görməmişik, görə də bilmərik. Çünki eləsi uşaq deyil. O çox xeyrxalq, çox ürəyi yumuşaq, çox təmiz bir baladır. Xahiş edirəm, Lalə xanım. Çoxlu xahiş edirəm artıq dərəcədə bizim balamızın tapılmağına kömək edin. Anam, mən maksimum əlimdən gələni əməkdaşlarımızla təsir dairəsi olaraq əsirgəməyəcəyik, ictimailəşdiririk. Bəlkə kimsə görər deyə, mən çox ümid etmək istəyirəm ki, bəlkə Səyavuş özü görər deyə, sağdır və hər hansı bir problem ucbatından özü yoxa çıxıb deyə. Yəni, bu versiyada, bu ehtimal da istisna deyil. Səyavuş, əgər belə bir şey varsa, bizə müraciət et, biz... Sənə lazım olan yardımı göstərə bilərik. Hər halda yetərincə ağlı başında olan bir insansan, əgər sahibkarsansa, yaxşı bir pul qazana bilirsənsə, xeyrəçilik edə bilirsənsə, demək ki, ürək sahibisən, ağıl sahibisən və hər kəsdən çox yaxşı bilirsən ki, səhv növbəti səhvi, yalan növbəti yalanı və gizlilik növbəti gizlilikləri ortaya çıxarır, gətirir, meydana çıxarır. Ona görə də nə qədər gec deyil, bizə müraciət et və yaxud ondan xəbəri olan varsa...
Biz xahiş edirik, bizə yardım əlinizi əsirgəməyəsiniz, şəxsən xahiş edirəm. Bizə məlumat verin, yenə deyirəm, qaynar xətt nəzarətimizdədir. 24 saat gecə gündüz demədən bizə yaza bilərsiniz 050 261 36 66 nömrəsinə və 012 404 31 17-yə də zəng edə bilərsiniz. Bizim bugünə sizə təqdim etmək istədiyimiz açıqlamalar onun yaxınları ilə bağlı bunlar idi. Demək olar ki, gündəlik mövzunu davam etdirəcəyik. Davamı var çünki onu sürücüsü, taksinin sürücüsü kim ki onu aparıb, o da danışacaq. Luna Park ətrafında da bəzi çəkilişlər aparmışıq. Hamısını demək olar ki, gündəlik ekrana gətirəcəyik ta ki ondan bir xəbər alana qədər. Və mən istəyirəm artıq, Aynur xanım buradadırmı? Mən istəyirəm artıq qızı dəvət edəsiniz. İndi bütün Gəncənin diqqəti buradadır. Bütün bölgələrin diqqəti buradadır. Çünki bir qədər öncə Zaqatala'dan bir oğul zəng edib və deyib ki, mən nəyin bahasına olursa olsun gəlməli və o ananı oradan götürmək istəyirəm. Təbii ki, biz hələ ki sizə gözlüyün deyirik. Ehtiyac olarsa, necə Elnurə? Tovuzdan, Bərdədən, Şamaxıdan, Zərdabdan. Tamam. Mən Azərbaycanın dörd bir bölgəsindən deyim, çünki hamısını səsləndirsəm zaman yetməz. Əməkdaşımız indi dedi ki, bütün dörd bir tərəfdən zəng gəlir, hər kəs mənə ana olsun deyirlər. Valla, mən onun evlatlarının yerinə utanım. Utanım. Çox. Çox. Görək. Anladıq. Qoy görək bir qızın nə deyəcək, yaxşı, gəlir, indi düşür, burada ikinci mərtəbədədir, studiyaya yaxınlaşana qədər. Nazlı xanım, Gəncəyə də gedəcəksiniz, bugün bütün, buyurun. Salam göndərmək istəyirəm. Çox sağ olun. Və demək istəyirəm ki, həqiqətən də siz danışırsınız. Bax, necə tərif edirsinizsə, siz öz valideynlərinizə qarşı da bax, elə münasibət göstərirsiniz. Mən o müayinədə hər zaman görürəm ki, necə nümunəsiz valideynlərsiz yuxarı qalxmadınız ki, yox, mamam gili gəlsin falan. Həqiqətən də siz örnək olunan bir valideynsiz və valideynlərinizə salam deyirəm, onlara təşəkkür edirəm. Eşidirlər, valideynlər hər gün izləyir. Bugün sizin dayılar gəlmişdilər. Tamaşaçılar salam deyirlər ki, Lalə xanım deyirəm, bax, Lalə xanımın dayıları da orada əyləşib. Doğrudan da ki, çox nümunəvi ailəniz var sizin. Mən siz, çox sağ olun. Mən sizinlə danışanda onu deyəcəkdim. Daim sonra zəngib ki, biz sənə demədən getdik o biri dayınla Günay xanımın yana. Deyirəm, heç ehtiyac yoxdur olsunuz da. O kiminsə olması önəmlidir. Bütün xəstələrinə eyni gözlə baxır. Sonra da zəng ediblər, o qədər gözəl qarşıladı, yola saldı ki, bizim həkimlər belədir deyirəm. Gözlə bağlı kimin nə problemi varsa Günay xanıma yaxınlaşa bilər. O zaman elə biz Günay xanım sizlə danışığı davam etdirək. Şəkərli diabetdə göz fəsadları, təbii ki, şəkərin vurmadığı ziyan yoxdur. Amma xüsusən də gözə. Gözlər müəyyən müddət sonra zəifləməyə başlayır. Şəkərli diabet zamanı göz dibində olan dəyişikliklər, məsələn, bugün bundan danışa. Necə bunun qarşısını almaq mümkündürmü? Bunun ümumiyyətlə müalicə üsulu varmı? Mümkündür, budur. Birinci növbədə şəkərimizi kontrolda saxlamalıyıq. Təzyiqimizi kontrolda saxlama vaxtında şəkər həkiminə getməliyik. Və bir də göz dibinin müayinəsi, göz dibinə məşğul olan oftalmoloqun nəzarətində olmalıdır. Çox ağrıyam, çox təhsil. Qoy həkimimiz danışsın, pulsuz müayinə eləyər sizi Günay xanım. Yox, mən qocalar evinə göndər, heç kimin əlinə bilməz. Sağ qurban olun. Buna görə şəkər mütləq kontrolda olmalıdır. Göz dibi müayinədə olmalıdır və göz dibinin müalicəsi, müayinəsi əməliyyatla şəkər xəstələrini biz 100% görmə də edirik. Nəyə görə? Asılıdır göz dibinin. Vaxtında göz daxili iynəsini də vururuq, lazerda olunmalıdır. Yəni, mütləq olaraq şəkəri varsa göz dibi kontrolda olmalıdır. Kontrolsuz şəkər körluğa gətirib çıxarda bilər. Bax, buradan duyarı edək ki, vaxtında şəkəriniz varsa 6 aydan bir ən yaxşı aldı. 6 aydan bir göz həkiminin müayinəsində olmalısınız. Bu çox vacibdir və duyarıdır bir-bir. Mütləq, bizi izləyənlərə də deyirəm ki, göz həkimi müayinəsi istəyirsinizsə göz həkimimiz Günay Əliyevadır. Bax, təsadüfən danışdıq. Sonra deyilməsin ki, xüsusi bir məqsədlərlə ailə bağından danışırdıq və məlum oldu ki, mənim bugün iki dayım. Demək ki, biz öz sevdiklərimiz
canımız bildiklerini öz həkimlerimize göndəririk və həmişə də deyirəm ki, özümüzün getmədiyi həkimi təsir dairəsində görə bilməzsiniz. Günay xanım bizim etibar etdiyimiz, digər daim də əməliyyat edib, anaya eynək yazıb, mənim özümü müayinə edib deyib, 100% hər şey yaxşıdır. Çox sağ olun. Günay xanım, sizə təşəkkür edirəm. Kimdə ki, şəkərli diabet var və göz dibinə o təsirlərdən həkimimiz danışdı. Zamanında qarşısını almaq üçün Günay Əliyevanın göz mərkəzinə yaxınlaşın. Bir də vurgulamaq istəyirəm ki, əməliyyatların bəzilərinə 200 manat endirim var. Görürsünüz 050-850-8500. Zəng edin, ətraflı məlumat versinlər. Gedin bayram günlərində bu 200 manatlıq endirimdən istifadə edin, əməliyyatlarınızı etdirin. Həkimimizin əli çox yüngüldür. Təşəkkür edirəm, doktor. Dayan, ana, dayan. Bax, bayaq yaxşı bir söz dedin. Hə, Malik de nə? Malik istəmirəm, heç onu da istəmirəm. Niyə? O da soyuqdur. Bax, burada... Onun ailəsi var, onun uşağı var. Tərəfini saxlama. Saxlamıram. Saxlama. Qələt edirəm, saxlamıram. O da soyuqdur. Yox, əstağfurullah, saxlama. Niyə? Çünki sənin Malik oğluna, sənin Malik oğluna iki dəfə, üç dəfə burada... Tamaşaçı gözü önündə dedim ki, gəl ananı götür. Dedi, göndərərsiz. Yox, əzizim. Ana istəyən gəlir, buradan götürür. Qızına heç bir halda, ədliyə, haqq qazandırmayacam heç bir halda. Amma qızın yenə Malikdən yaxşıdır, durub gəlib. İstəmirəm, istəmirəm. Bir onun üzünü görüm. O gəlsə də, gəlməsə də. O gözə pərdə tutur, mən istəmirəm. İstəmirəm, qurban olun. Mən bir onu görüm. İstəmirəm, heç üzünü də görmək istəmirəm. Gördüm. Yox, yox, yox. İstəyirsən qızıl... Yox, yox, qızıldan tarz qursun, indən sonra mal lazım deyil. Mən qocalar eləyim. Bizdə problem nədir? Bizdə problem odur ki, yenə deyirəm, oğluna baxanda 4 oğlu var, yenə qızı durdu gəldi. İstəmirəm. Bəlkə də, yox, bir də. O özü gözə pərdə tutmağa görə gəldi, istəmirəm. Heç oğlanların ona da gəlmədi axı. Niyə Efrə gəlmir, gəlib anasını qucaqlamır? Soruşa bilərsiniz. Niyə Efrə gəlmir, anasını qucaqlamır, əlindən öpür? Çıxmayacaqsınız mı? Anası buradadır, orada necə soyuqqanlı qala bilir? Artıq dərəcədə xahiş edirəm, çıxmayacam deyir. Məcbur edə bilmərəm, amma... Mən anam oradadır. Gəlin üz-üzə, göz-gözə. Sən arası getməlisən. Yox, yox, heç üz-üzbəzə heç gəlmək istəmirəm. Niyə ki, bir gəlin görün də, gəlin görün anavız nə deyir, çıxın bura, bizim əzizə. Baxın, Ədilə, bütün problemlər buradan başlayır. Ən azı maskada üzünüzün görməsini istəmirsinizsə, çıxmalıydınız, əllərindən öpməliydiniz. Qadının evini... Mənim evimin pulunu qaytarsın. Sözdə öpməyəcəksiniz. Bax, deyir ki, evimin pulunu qaytarsın, çıxsın, geçsin. Qaytararsan mı? Evimin pulunu qaytarsın. Mikrofonun səsini açar. Torpağı da var, yeri də var. Mikrofonun səsini açar. Dolaşığı da var. Xanım dürüstdürsə, düzdürsə, gəlib oturub danışacaq. Qaytararsınız mı? Hamı bilir ki, onun ana. Lailə xanım, mən o pulu hardan qaytarım? O öz istəyinlə onu satıb, öz istəyinlə nəvəsinə pay veribdir. Öz istəyi ilə etdiyi evi indi geri istəyir. Qaytarırsınız mı? Mənim başıma bu oyun açacaqsa da niyə belə eləyirdi? Niyə? Oturun danışında, eşitmirik sizi. Xanım, hər kəs gəlməyinizi tələb edir. Qurban olum, Lalə xanım, mən istəmirəm, ifrət çıxan. Bax, mən sizi məcbur əlinizdən tutub gətirə bilmərəm. Mən gətirə bilmərəm, amma maska taxıb da çıxa bilərdiniz. Çünki kimsə sizi onsuz da görməyəcəkdir. İndi çox qəşək belə rahat utanır gəlməz. Xanım, indi pulunu qaytarırsınız, qaytarmırsınız. Xeyr, pul qaytarılmır. Niyə? Çünki xərclənib, ev alınıb, evi qaytarırsam mı, qaytarmıram. O zaman niyə bütün bunlar başıma gəlirdi deyir. Gəlin belə danışaq. Ana deyir ki, pulumu qaytarsın. Eşidirsiniz mi? Ana deyir ki... Malici ehtiyacım var. Ana deyir ki... Azdan çoxdan versin, mən malici ehtiyacım. Tamam, maskayla studiyaya gəlir, gəlin. Gəlin, maskayla gəlir, gəlin. Niyə maskayla gəlir? Hazır açıq gəlir. Keçin, əyləşin. Ən azından. İndi təbii ki, ona suallarımız çox.
Cavablar nə olacaq bilmirik. Biz əyləşdirdik ki, reklam fasiləsindən sonra söhbətimizi elə qaldığı yerdən davam etdirək. Hər kəsin diqqəti təsir dairəsində olsun. Təsir dairəsinə Ceyhunla bağlı daha bir görüntü göndərildi. Həmin kadrlarda Ceyhundan başqa kimlər var? Sən özün də süddən çıxmış ağ qaşıq deyilsən, onu demək istəyirəm. Birazdan. Niyə istəmirsən? Sən qaq beləsinə yox, beləsinə qaq çəkdin bana. Mən heç eləməmişəm. Xanım, Ədilə xanım, bax, mənə qulaq asın. Niyə o zaman oğlu indi zəng elədi Malik? Onun tərəfini heç bir halda vermir. Amma sizə deyir ki, mənə belə çarpaz dağ çəkmişsən. Lailə xanım, niyə? Hamısı yalan söhbətdir. Allah hamd olsun yalan söhbətdir. Mən ona heç eləməmişəm. Neyləməm sən? Hamd olsun Allah, heç neyləməmişəm. Məhrəman yürüdün ağzıma belə baxdın. Allah hamd olsun yalan deyir. Balamın tək canına hamd olsun yalan deyir. Allah deyirsin yalan deyir. Yuxu görmürsən, ey sən, ayağını yuxu görmürsən. Kimdən? Səni çox istəyir. Ey sən Allah yaxsın. Gəlib dalınca. Yalnız səsləri arda var. Sən bilərmiş, mama beləsən, beləsən dağ. İndi gəlib dalınca. Dalınca gələn budur da. O məhrəbə sürtardı, başqa söhbətdən yalan deyir. Yenə oğlanların bir tərəf demirəm, gəlməsin. Sənə şans verək, gedginə ora. Mən də gəlim qalım səninə. O yalan danışma məhrəbə sözündə. Mama, sən yalan danışma, şər danışma. Əsli, yalan danışıram, qoy mən danışım. Görüm orada vəziyyət necədir o evdə? Mən bəyək bir söz dedim Lalə xanım. Dedim, ana, bəlkə problem səndədir. Deyir, məndə nə problem? Bəlkə kaprizdə, nə biləm, yola getmirsiniz. Mən heç vaxt əsli eləmirəm. Can dedim, can eşitdim. Ürəyim bildim, canım bildim, ağzımda dilim bildim. Ananı apardı 20 gün. Qulaq olsun Allah'a yalan söz. Qulaq asın mənə. 20 gün özü hökməlidir. Evi evə satdır. Pulunuz nədir? Özün deyib, mən nəvəmə bunu pay verirəm. Nəvəmə satıb verəcəm. Özünün... İndi mən sizə bir şey... Buyurun. Əllə, yaxşı, indi verdi. Siz nə sattınız? Siz nə sattınız? Mən fikirləşmədin, anam harada qalacaq? Bizdən qalacaqdır. Biz evə gedər, evə gedər və yer səhvlər var. Qurban olun, anam bəs gəlib, gör, yola vermirəm. İndi görün danışsın da nələr baş verir. Əsas ev deyil. Ədilə xala, Ədilə xala nədir? Həqiqət xala, əgər başqa əlavən yoxdursa, biraz da qızın danışsın. Danış. Xanım, bu biri bundan qabaq qaçıb getmişdi. Bunda evdə qaçmaq tez-tez olur. Bəli, qaçar. Bəli. Biri bundan qabaq qaçıb getmişdi. Heç ev satmaq söhbəti olmayıb ortalıqda. Özdə mən buraya gəlmişdim. Mən nəyə şəpatdırırdım o gəncə? Evi dedilər. Biri qabağı deyir, ana, qoy danışsın görə. Biri bundan qabaq qaçmışsan, onu deyir. Ay mama, gəl, ay mama, gəl, ay mama. Mən Bakıdan apartdırdı oraya, evə satılmamış deyib. Bir yerdə fermada işləyirdilər, apaqdı da oraya, oraya falan kimi gedirlər ev çatışı, adı iş etdilən kimi, Adilə götürən məni aradan. İndi qoy qızın danışıqla olsun. Hamısı, bax, and olsun Allah, yenə deyirəm, məni tanıyanlar tanıyır. Siz onu çıxarın da, eşitlə olsun. Ananızın dalınla gəlibsiniz, bundan o tərəfi yoxdur, nə var ki burada? Bütün Gəncə tanıyır da sizin ananızı. Valla, mən Gəncəli olduğum üçün bugün utanıram burada oturmaqdan. Gəncədə belə böyüklərə hörməsizliyə olmayacaq. Mən sizə bir şey deyim, sizin anamızı tanıyanlar bilir ki, o qadının bir qızı var, o da sizsiniz. Deyir ki, Ədilə xan, deyir ki, ananın üzünə, gözünə, tüpürə-tüpürə yemək mi verirlər? Allah and olsun yalan söhbəti. Allah bir yalan söhbəti. Şar danışır, Allah and olsun yalan deyir. Ay, yalan deyirəm. Bir ana qızının haqqında yalan danışmaq. Bax, yarın görmək, yalan danışma. Ant verirəm. Ant verirəm, bax, yarın o zaman görürəm. Mən o qardaşlarımın hamısına can yandırırım. Mən özüm pak qızam, hamısına can yandırmışam. Mənim, bax, o yaralı, özü Allah şəhə, o yaralı qardaşım, o Bakıdan belə ağcıyar üstündən ona görə gəlirəm. Yəni, mən can yandırmışam, mən heç hasıra pis olmamışam. Ədilə, bax, qonşu zəng eləmişdi. Sizi qoyduq kənara. Qonşu dedi ki, ana evdə döyülürdü, qardaşları da döyürdü. Sonra sizlə bağlı dedi ki, Adilə dedi ki, sən görmüsənsə, mən də görmüşəm. Bu, ondan xəbər verir ki, sizin anadan xəbəriniz yoxdur. Yoxdur. Pis və yaxşı xəbəriniz yoxdur. Başa düşürsünüzmü? Sizin ananızdan xəbəriniz yoxdur. Araz mənə zəng elədi, səs atdı, telefonun səssizdə oldu.
Mən tazdan gördüm ki, arasından səs gəlibdi, zəng gəlibdi. Mən tez yığdım. Bu deyəndə ki, mamam Güldadır. Yaxşı, indi bəs evdə nə baş verdi ki, o evdən qaçdı gəldi bura ki, məni qocalar evinə verin. İndi mən deyim də, xanım. Mən burada qoydum, hökm buradaydıq. Burada Bakıda qalırdıq. 20 gün, mən özüm də burada olmuşam. 20 gündən də çox olubdu. Mənlə barabara, hətta çıxıb kisədə də gəzmişik. Ay, kova, heç qapının dalından qoymayıb ki, mən belə çıxıb. Ay, Arman, evdən qaçansan da yəqin ona görə qoymayıb ki, itərsən. Ay, mən niyə qaçıram? Qaçan o deyil, mən... Gəncə deyil, Ebulaq, gəncə deyil, balacaqdır. Bakıda itdin, səni harada tapacaq? Ay, şey verirəm, qoymayıb. Çıxdı kisədə gəzdik, gəldi. Bax, məhlədə otururdu. Yemək gətirdim, çayını gətirdim ki, havadır. Yeməni yiyə, çayını yiyə, havadır, yaxşıdır. Yeməni pişirirdim, uşaq kimi onu sahib çimizdirmişəm. Allahım da olsun. Hələ mən, bax... Bu dəfə gel evə də, radar qoyaraq evə. Baxarıq, sən neynirsən evdə? Videolarınız var, ona necə baxırsınız? Nəsə bir çəkmiş. Sosiyalları da var, videolar da var. Evdə də bəlkə anadır çəkəndə belə adam özü çəkmir, mama gəbdən çəkəyək. Aslında var, video, özünün sosiyalarının hamısı var. Azad yaşamaq olar, hamı azad yaşaya bilər. Amma mən izah edə bilmirəm, sənin 4 evladın var. Eşidirəm, buyurun. Mən sözümü deyə bilərəm, deyə. Əlbəttə ki, deyin, söz demək üçün. Mən bu mamanı qoydum evdə, yeməyi pişirdim, çay termizdə dəmlədim. Axşamdan söhbət elədi, hələ getməmişdən qabaq, axşamdan söhbət elədi. Gəncədə Bakıda. Bakıda, buradaydı. Bu özü deyibdi ki, mənim evimin saat, mən nəvəmə söz vermişəm, nənədən, babadan, filan kəsdən, əmidən, daydan görmədiyini nənəsindən görsün. Bura inanmadıq. Bura inanmadıq. Ev qalıb da orada, yenə nəvəndir. Adam evi Arifə xanım saxlayırmış. Evin sənədləri qonşuda olur. Dediyimə inanmadınız, sos yazmalar var. Xanım, əminiz oğlu gildə qalmışdı neçə ay. Onda niyə xəbər eləmirdiniz ki, ay anna, sən haradasan? Ondan getmişəm. Getmişəm, get. Danışırdı da əminiz oğlu. Yaxşı, ananın kartı o başqasında nə gəzir? Nədər? Anabın kartı başqasında nə? Ananın kartı anası özü verir. O verir, verir. Sən demirsən, biz anam nə yeyir, nə içir. Verin özünü xərcləsin, əyağını tapıq qədə gəlib yaşayır. Bu bizdə qalıb, heç mən onun kartına bir dənə belə puluna aldırmamışam. Gəl belə danışaq, gəl belə danışaq, sənə qulaq asırıq. Amma sən bizə danış birinci Hökməlidəki evindən. Qadın gələn günü dedi ki, məni 20 gün aç, susuz, qapını bağladı. Qızım dedi ki, heç kimə qonşudan baş çıxarıb bir söz demə. Burada, bu evin sən alındığını kimsə bilinməyəcək. Yalan söhbət. Mən inanmıram. And olsun. Nə dedi? Sizdən xərş edirəm. Əgər Quran varsa da gətirin, mən əlimi Qurana basıb, olduğu kimi deyirəm. Bu söhbəti tez eşidirsən. Allah eləyərdi bu həyatda elə bir şey olardı ki, insanın bir yerinə quraşdırardı, kimin yalan, kimin düz danışdıq ortaya çıxardı. Mən onu heç nə eləməmişəm. Yeməmişəm. Mama, sən yalansan, valla mən yalan deyiləm. Yalan söhbətdir. Ədilə xanım, Ədilə xanım, Ədilə xanım, belə bir, Ədilə xanım, Ədilə xanım, məni işlirsinizmi? Belə bir şey var. Buyurun. Belə bir şey var və mən sizi o aparata oturmağa dəvət edəcəm. El istəyirəm. Amma anamı da eləyəsiniz. Bu aparata sizi dəvət edəcəm. Suallarımı verəcəm. Bu elə bir o da oturacaq, sən də oturacaqsan. Bu elə belə aparat deyil. Və o bizə nəyi doğru, nəyi yanlış dediyini deyəcək. Tamam mı? Mən razıyam. Razısanmı? Amma mənə qulaq as, 10 milyon önündə söz verirsən. Mən səni bu aparata oturduracaq. Söz verirəm, mən olduğu kimi danışacaq. Tamam. Mən danışacaq, mən belə istəmişəm. Belə istəmə, açıq, açıq, açıq. Mən açıq, açıq, açıq. Mən təklif edirəm ki, burada eləşəsin. Allahların arasında ən qeyrətlisi o çıxıb, bari qulaq asaq ona. Hanı o bir işdən oldu? Heç olmasa maskalı danışsın. Aralaşmasın, mən istədim belə otursun. Görmürsən, alsa maska taxıram, narahat olma. Maskalı gəlib. Xanım, siz hökməlidən söhbət etdi bunun qaçmağına, mən danışayım. Hökməli 20 gün. Ay, sağ ol. Bu 20 gün yalan deyir. Onu nə açsız saxlayan olub, nə qapı qıflağı arasında saxlayan olubdur. Mən... Allaha and olsun, heç mən özüm yeməmişəm. Özümün yedirmişəm. Hər dəfə mən yeməyəndə qayıdıb deyirdi ki... Mən sənin uzunu görmək istəmirəm, su. Hər dəfə mən yemək istəyəm. Mən yeməyəndə, deyirdi ki, sən yemək yemsən, deyirəm ki, yeyirəm.
Yemek az olanda Allah'ın dostum birinci bunu hamışa çəkmişəm. Demişəm mamamdı. Gülalə xan, anası indi belə olub, yoxsa öncələrdən də indi demək bir neçə dəfə qaçdığı deyilir. Bir neçə dəfə. Ana özü oğlanlarının psixoloji problemi olduğunu deyir. Belə başa düşürəm ki, hamının psixoloji problemi var bu ailədə. Birçidir demək. Özü məni orada qoyub. Bax, Malikdə, bayaq Malikdə, indi xanımda ancaq keçmiş zamandan danışırlar. Etmişəm, olub da anama yaxşılıqlar. Bu xanım da deyir ki, bunları etmişəm, olubdur. Son dövrlərdə elə bilin bir evdən 4 yaşında uşaq yoxa çıxıb. Ha, 74 yaşında ana yoxa çıxıbdır. Siz 70 yaşından sonra insanın psixologiyası uşaqlaşmağa başlayır. Pulluğa, sevgiyə. Necə 3-4 yaşında adamın ehtiyacı? Siz keçmiş dediniz. 3-4 yaşında ana necə baxıbsa? Mən istəyirəm. Da elə qayğı istəyirəm sizin dediyinizdən. Siz son vaxtlarda anadan xəbəriniz olmuşdur. Tərana xanım, sizin dediyinizdən yola çıxıb. Xəbərim olubdur. Adilə xanım. Allah olubdur. Adilə xanım, bax. Mən bir söz deyəcəm. İstəyirəm hər kəs buna diqqətlə qulaq assın. Keçmişdə dediniz. Və Adilə xanım az öncə dedi ki, mən istəyərdim ki, belə bir cihaz olsun. Və o nəyin gerçək, nəyin yanlış olduğunu desin. Belə bir cihaz bütün televiziya əməkdaşları bilir ki, bir ildən çoxdur ki, Xəzər televiziyasında var. Biz onu işə salmırdıq müəyyən səbəblərdən. Bizim əlimizdə bu həm də rəsmi formada keçir, bunu deyim. Bunun üçün Xəzərin iki əməkdaşı xarici dövlətlərdə təlimatlarda alıblar və biz bunun A-dan Z-yə demək olar ki, bu aparatı mənimsəmişik. Və bizim komandada müəyyən müddətdir test keçirirdi bununla bağlı. Bir il öncə əslində təsir dairəsi başlayanda o aparat burada olmalıydı. Amma bizim, bilirsiniz ki, bəzi elə günlərimiz oldu ki, biz formatımızdan kənar çıxmalı olduq və saxladıq ki, zamanı gələcək bunun. Mən əslində onu anons etməyəcəydim, yeni ildən deyəcəydim. İş ki, belə oldu. İzləyici özü istəyir ki, bu aparata əyləşsin. O zaman mən bu aparatı bugündən işə salındı deyə anonsunu vermək istəyirəm və orada ilk oturan da Ədilə xanımla anası olacaq. Siz bizim həmin aparatda oturacaqsınız. Buyurun. Bizim bu aparatımız sizə... Buyurun, gətirin. Gətirəcək. Amma mamam da oturacaq. Gətirəcək. Amma o qədər hazırdır ki, rahatça oturmaq istəyir. Amma o aparatda yalan yoxdur. 90% hər şeyin necə olduğunu deyəcək. Yaxşı mı? Mən hazır. Mən yenə deyirəm, bu aparat çoxdan vardı. Mən sadəcə zamanını gözlədim. Amma izləyici, bura gələn vətəndaş özü tələb edirsə bu aparatı, o zaman elə günü sabahdan o aparatı bura gətirəcəm. Keçəyəlim. Mən istəyir. Mamam da istəyir. Hara gedir? Aparat gəlir, hara gedir? Ay ana, hələ sən də aparat duracaqsa. Yox, qoy mən o aparatda görürüm ki, səhv deyir mi, düz deyir mi? Mən heç kimlərlə vermə, qurban olma. Göydə Allaha deyib gəlir. Sizi kimsənin əlinə vermir? Sən ki, sənə istəmirəm. Ay, istəmirəm. O qız səndən imtina etməsə, mən səni qocalar evinə qoyanmaram, ana. Mən eləyirəm. Sən demək, yalan, on tərəfini saxlayırsan, eləmi? Ana bunu qızına eləyir, oğlanlarına da eləyirmi bunu? Bax, bu kaprizi, bu hərəkəti, bu inadı. Telefon zəngləri, telefon zəngləri var, saysız, hesabsız. Mən bağlantının birini həyata keçirirəm, dostlara dərhal təşəkkür edib. Körpü mebilevi yeni il endirimlərinə start verir. Bütün növ mebilləri indi alıb 2 ay sonra ödəyə biləcəksiniz. Bütün növ kredit kartları keçərlidir, heç yerə getmədən seçdiyiniz mebilləri evdəcə sənədləşdirə bilərsiniz. Referansa təşəkkür edirik. Referans 31 dekabr tarixlərinə qədər kampaniyanı davam etdirir. Problemlərin birgə həlli üçün, saçla bağlı problemlərin birgə həlli üçün dermatolog, trixolog, həkim Aygün Mustafayeva sizin yolunuzu gözləyir. Günay Əliyevanın aksiyası davam edir. Əməliyyatların bəzilərinə 200 manat endirim var. Ətraflı məlumat üçün əlaqə nömrələrini görürsünüz, zəng edə bilərsiniz. Nazlı Qasımova yanvarın ilk aksiyasını elan edir. 8-9 yanvar tarixində Gəncə şəhərində mədəbarsa qaraciyər öd kisəsi, hepatit viruslarından əziyyət çəkənlər bu aksiyadan yararlana bilərlər. Leyla Zülfüqarova uşaqların yolunu gözləyir. Burun, qulaq, boğaz problemi ilə bağlı ona yaxınlaşa bilərsiniz təsir dairəsi adına endoskopik pulsuz müayinə edəcək.
Narınç Rüstəmova 10 manatlıq ödənişli, daha doğrusu həm də böyük endirimli əməliyyatını davam etdirir. Yaxınlaşın, qoyun uşaqlarınıza ilkin müayinələr və aparat müayinəsi etsinlər. Bütün psixologiya mərkəzinin əməkdaşları yolunuzu gözləyir. Röya Musayeva şəfalı əlləri həkimimizdir. İflic uşaq seriblar iflici, skalyoz, osteoxondroz və kifozla bağlı yolunuzu gözləyir. Günel Ümid uşaqların nevroloji problemlərinin beynəlxalq diaqnostikasını və həmçinin müalicəsini aparır, həyata keçirir. Kristina ən son modelləri xanımlar üçün 2023 modellərini təqdim edir. Gedin Qafqazın ən böyük xəz mağazasına və özünüzə layiq yaraşdırdığınız xəzləri alın. Yeganə Əliyeva 25 dekabrda Gəncə şəhərində yerləşən İstanbul Genetik Klinikasında olacaq. Pasiyentləri qəbul edəcək. Riskli hamiləli qeysəriyyə əməliyyatı, ginekoloji açıq qapalı əməliyyatlar və sonsuzluq kimi problemlərlə bağlı ona yaxınlaşa bilərsiniz. Rövşən Həsənov zob şəkərli diabet xəstəliklərindən əziyyət çəkənlərin yolunu gözləyir. Şəkərli diabet, hamiləli şəkəri, piyələnmə, artıq çəki problemi, sümük əriməsi ilə bağlı həkimimizə müraciət edə bilərsiniz. Sənan Xankişiyev isə Koreya implantını 380, Almaniya implantını 750, implant üstü protezləşmə və İsveç implant, Nobel implantlarını da 900 manata təklif edir. Klinikadan son üsul dişlərin çıxarılması, çənə diş əməliyyatları ağrısız, qanaxmasız aparılır. Yaranın sağalması isə cəmi 2-3 gün çəkir deyirik və mövzunu davam etdiririk. Ana, imkan vermədin reklamları oxuyum. Niyə qoymadın? Bu dəqiqə səni ona vermirəm ki, nə olub ayana? Ölüm qabağında, məni heç kim nəllə vermir. Sağ qurban olun, qurban olun. Balalarım Adilə xanıma bir şey demək istəyirəm ki. Sən hələ burdasan, biz istəyirik bilək ki, kim səhv danışır, kim düz danışır. Adilə xanım. Ona görə narahat olma. Baxın, ananız haqsız olsa belə, siz haqlı olsanız belə, ana ilə belə danışılmaz. Bu tonda demək, danışmaq olmaz. Anana yalan danışırsan, mən buna verdim, buna yox, anama verdim. Yəni, ananızın bir könlünü alın. Asim kimdir? Bir qırılıb, biraz, yəni bu tonda danışmaq olmaz, belə olmaz. Asim kimdir? Çingiz müəllim, dağılsın ki, gəlib, valla, mənim dağılım ki, gəlsin, mən də getirərəm, bu qızla. Belə olmaz, axı, anayla belə danışılmaz. Biraz könlünü alın, qəlbi qırılıb, yaşlıdır, inatdır. Razıyam, inatdır, yaşlı. Asimi tanıyırsınız mı? Asim. Tanımırsan. Amma o sizin hər ikinizi çox yaxşı tanıyır. Və Gəncədən zəng edib telefon xətti ilə bağlantı yaratmaq istəyir. Təbii ki, mən onu eşitmək istəyirəm. Çünki orada bir nəfər doğru danışmır deyir. Görək kimdir o bir nəfər? Və yenə deyirəm, Gəncədən yığıb bütün Gəncə bu dəqiqə ekran önündədir. Nazlı xanım isə 8-9 yanvar tarixlərində Gəncəmizdə olacaq ilin ilk aksiyası deyirik biz buna. Kolonoskopiya hansı halda göstərişdir Nazlı xanım? Hansı xəstələrə olunmalıdır Nazlı xanım? Lalə xanım, çox verilən sualdır, kolonoskopiya nədir və hansı hallarda eləmək lazımdır. Kolonoskopiya rezin borudur, ucunda kamerası var. Bu kamerayla biz yoğun bağırsağı tamamilə müayinə edirik. Ta nazik bağırsağa birləşən yerinə kimi. Ümumiyyətcə, heç bir şikayəti olmasa belə insanın 40 yaşından yuxarı hər kəsə göstərişdir. Lakin ailədə, yaxın qohumlarda, mədə bağırsaq xərçəngi olan insanlarda mütləq göstərişdir ki, 40 yaşından yuxarı, 45 yaşından yuxarı mütləq kolonoskopiya olsunlar. Bundan başqa, nəcisində qan görənlər, nəcisdə selik görənlər, uzun müddət 4 həftədən çox davam edən ishalı olanlar, yəni xronik ishalı olanlar, qan azlığı olanlar, səbəbsiz çəki itirənlər, arıqlayanlar, çəki ala bilməyənlər, və keçməyən qarın ağrısı olan pasientlər, bunlar da mütləq kolonoskopiya olmalıdır. Kolonoskopiya da biz həm diaqnoz qoyuruq, həm də orada biz kiçik cərrahi əməliyyatlar da aparırıq. Bunlar nədir? Poliplər götürə bilərik. Ala eləməmiş, balaca bir yeni başlanğıçlı bir törəmə görərik, ondan biopsiya alarıq. Və yaxud da ki, daha irəli endoskopik müayinələr və müalicələr aparırıq. İnşallah qorxulu bir şey çıxmasın, amma bütün xəstələrimizə, bütün pasientlərimizə, bütün Azərbaycan xalqına səslənirəm ki, heç bir şikayəti olmadan belə insanlar 45 yaşından yuxarı kolonoskopiya olsunlar. Gastroskopiya ayrı müayinədir. Bu ağızdan baxılır, kolonoskopiya yoğun bağırsağın müayinəsidir, başqa-başqa alətlərdir, başqa-başqa müayinələrdir. Təşəkkür edirəm Nazlı xanım və bu müayinələrdən keçmək istəyənlər Nazlı xanım
xanımın əlaqə nömrələrini gördülər. Zəng edib qeydiyyatdan keçib kolonoskopiya oluna bilərlər. Xüsusən də Gəncəyə 8-9 yanvar tarixlərində gələcək. Fürsət əldən verilməz. Əziz gəncəlilər, hamınız bizi izləyirsiniz. Yazıla bilərsiniz qəbula. Mən istəyirəm Asimi salamlayım. Görüm kim doğrunu, kim yanlışı deyir bizə. Asim, xoş gördük. Xoş gördük. Lalə xanım. Ay, bəli. Çoxlu salam, dualar var Gəncə şəhərində. Məndən də bütün Gəncəmizə qucaq dolu, Gəncə basara. Sizi çox sevirəm mən. Lalə xanım. Ay, bəli. Çingiz müəllimə də mən çoxlu salamlarımı, dualarımı yollayıram. Eşitdi. Çox sağ olun. Çingiz müəllimə. Eşitdi. Sağ olun. Çingiz müəllimə, bizim ailənin böyük hörməti var. Yəni, çox istəyir. Çox sağ olun. Allah istəsin, Allah istəsin. Çox sağ olun. Sizə çoxlu salamlar yollayıram. Əleyküm əsalam. Gəncə şəhərinə. İndi bax o, Həqqət xanım, Həqqət xanım, Dubay bazarında, Dubay bazarında, nə bilim, 40 matla, 50 matla bazarı qəliydi, aparırdı, qaxoz bazarında çatırdı. Bax, mən iki ev ondan, böyrünə başından alver eləydi, düzdü, ucuzdu malla çatırdı o. Oğlu da düz qabağında alver eləydi. Aha, hansı oğlu? Onun oğlu, Həqqət xanımın oğlu. Aha, hansı oğlu? Düz on qabağında alver eləydi. Bir yerdə alver edilir. O, elə bir gözəl qadın idi ki, hətta hamıya siyidi hörmət edəyə, hamıya siyidi öz nətə deyərləri, öz əlini uzatsın, yəni meyvə ilə mi, nə ilə mi pay verildi cəmata, çox adama. O, Həqqət xanım, Həqqət xanım, şəxsən mən özüm onu bir bacı kimi, ana kimi, mən özümün 63 yaşım var. Baxaram onu, ömrümün axırına kimi. Çox sağ olun. Bəs evlatlarına nə gəlib? 4 balası var, 4 balası. Nə bilirsiniz, evlatlarından da? Mən gənə bir də qaldıram sizə, Lalə xanım. Bəli. Sizə də böyük hörmətimiz var, bizim ailə üzvündən sizə də çoxlu salamlar var. Aleyküm. Yəni, yoldaşım da, qızlarım da bağrına baxdı, sizi öpür. Yəni, hamısı ziyallı adamlardır. Mən də həmçinim, sağ olsun. Ailənizi də tanıyırlar. Sağ olsun. Biz çoxlu-çoxlu sizə də salam dualar yollayırıq. O Həqiqət xanımı xaric edirəm, kömək edin də, xaric edin də. Təşəkkür edirəm. Asim müəllim, təşəkkür edirəm. Evlatları, bəli, hansı doğruları danışır? Çünki siz Adilə xanımla bağlı bir-iki söz demişsiniz. Onları mən istəyirəm tamaşaçılar da eşitsin. Demək, ancaq özü, özü, Həqiqət xanımın özü düz danışır, özü. Ayrı, heç kim düz danışmır orada. Onun arda çox əziyyət çəkib o. Dubay bazarı deyilən yer var. Oradan gedib pomidor, xiyar, badımcan, bibar, nə bilim, kartoşka, soğan alıb gətirirdi. Orada yerə tökürdü, polkan üstünə tökürdü, çatırdı. Oğlu da düz qavağında işləyirdi. Onun... Tamam, təşəkkür edirəm, çox sağ olun və dedi ki, sizin ailənizi də tanıyıram, mən də Gəncədə bir çox ailələri tanıyıram və ailəm az öncə dediyim kimi atam mesaj yazmışdı ki, ana özünün nənəmin qocalığı üçün saxladığı əsasını göndərib Həqiqət xanıma can sağlığı ilə uzun illər, inanıram ki, nənəmin də ruhu şad olar. Zilfi nənəmin, buyur. Mənim babam fars dili müəllim olub, ziyalı olub, 5 nömrəli məktəbdə. Firuz müəllimi Gəncədə tanımayan yoxdur. Onun xanımı Zilfi xanımın əsasıdır. Sağlıqla, can sağlığı ilə işlədəsiniz. O taxta parçasına ataq artıq. Yaxşı. Biz, amin, biz reklam fasiləsinə ayrılırıq. Reklam fasiləsindən sonra ananı bilmirəm, incidəcək ya sevindirəcək bir xəbərim olacaq. Ana dediyini deyir, dur, çıx, get, mən səni tanımıram. Amma o onun anasıdır, ona görə də hər halda görəcək nə qədər dözüm göstər. Ay ki, olanlarım da qırılsın, qızım da getin evinin altında yaşasın. Ben bunu demem, bunu demem. Gündüz də burada yataşam, mən intin eləmirəm. Mən de atarıcam, mən intin eləmirəm. Valla, nitkim qurudu. Ay millətim, mən yerliyim heçimlərlə. Nitkim qurudu. Mən nə baş verirsə versin, bir ananın 4 balasına eyni anda qarğış eləməsinə haqq qazandıra bilmərəm. Baxmayaraq ki, balalar da bala deyil əslində.
Aşkım sağ olsun. Mən istəyirəm, düz deyirsiniz, hamı özünə görə sağ olsun. Orada haqlısınız. Elə nitq dedim, nitq ləngiməsi haqqında Təranə xanıma sualımı verim. Nitq ləngiməsi niyə yaranır Təranə xanım? Səbəbi nədir? İlkin diaqnoz necə qoyulur? Bu barədə danışaq. Yenə deyirəm, mənim bir xəbərim olacaq Həqiqət xanıma. Bilmirəm necə qarşılayacaq, amma İndi Təranə xanım sualı cavablandırsın, verəcəm o. Nitq bizim ünsiyyət vasitəmizdir. Nitq olmadan ünsiyyət qurmaq olmur. Nə yazıq ki, böyüklər arasında ünsiyyət nitq olsa belə yenə də ünsiyyət qurulmur. Hal-hazır ki, durumda. Amma mən köpələrimizə, uşaqlarımıza dönmək istəyirəm. Nitq ləngiməsi bir çox hallarda baş verir. Təbii ki, öyrənmək üçün nitq lazımdır. Nitq də olmalıdır ki, öyrənmə davam eləsin. Bizim ailələrdə, bizim belə deyidə, evlərdə uşaq 3 yaşından sonra danışar kimi biz ona ailə mifləri deyirik var. Mən əsas diqqəti bura çəkmək istəyirəm ki, uşaq əslində 3 yaşından sonra danışmır. 3 yaşına can artıq nitq tamamilə formalaşmalıdır. Artıq 3-4 sözdən ibarət cümlələr qurulmalıdır. Nitq formalaşmaya başlayır elə doğulandan. Yəni, zihinsəl bir əngəl yoxdursa, nevroloji bir problem yoxdursa, sensor, yəni eşitmədə, görmədə bir problem yoxdursa, ətrafında, böyüdüyü uşağın mühitdə düzgün, uyğun şərait yaradılıbsa, artıq bir yaş yarımından uşaq kəlmələr deməyə, reaksiya göstərməyə, böyüklərə ünsiyyət qurmağa və 2 yaşından da tək-tək sözlərlə də olsa sadə cümlələr qurmağa başlamalıdır. Və bizim əlimizdən gələn odur ki, uşağın bu ünsiyyətini, nitqini artırmaq üçün, gələcəkdə düzgün ünsiyyət qurmağını artırmaq üçün düzgün ona şərait yaradaq və nitq gecikməsi olan uşaqların bəzən diqqətində problem olur, bəzən başqa digər psixoloji, nevroloji problemlər olur, autistik spektrlı uşaqların nitqində gecikmələr olur, digər ünsiyyət, sevgi, diqqət görmədən, bayaqdan danışırıq təbii ki, böyüyən uşaqlarda da nitq gecikməsi olur. Səbəbi, kökü düzgün tapılan nitq ləngiməsinin təbii ki, vaxtında müdaxilə eləyib, biz onları da digər yaşıdlarına gətirib çatmağına təbii ki, əlimizdən gələn dəstəyə göstəririk. Fürsət bu fürsətdir deyirik. Narınc Psixologiya Mərkəzində 10 manatlıq bir aksiya var. Siz uşaqlarınızda nitq ləngiməsi varsa, onun da müayinəsi üçün yenə də 10 manat ödəyib. Tək nitq sferası deyil, bütün sferaları, psixoloji dəstək, psixoloji testlərimiz də var. Gedin, yaxınlaşın Narınc Psixologiya Mərkəzlərinə. Bunlar düzələn problemlərdir. Hətta çox dərininə geçsən, Həqiqət xanımla qızının arasındakı problem də düzələndir. Düzəlməyən problem... Düzəl. Mən verməyin heç kimlərdən. Yaxşı, ana, danışacaq. Siz hələ narahat olmayın, bizim himayəmizdəsiniz. Düzəlməyən problem Ankaradadır. Məsmə xanımın problemidir. İnsan belə şeyləri görəndən sonra buradakı adamlara durub da nəyin davasını döyürsünüz demək istəyir. İnsan bunu görəndən sonra candan ötə şirin heç nə yoxdur. Sağlığınıza qalın, qədrinə qalın, gecikdirməyin heç bir problemi. Deyir. Və insan bunu görəndən sonra deyir ki, dünya malı dünyada qalacaq. Yetər ki, Allah sizə sağlığınızda nə verirsə versin, sağlam can versin. Mən Məsmə xanım üçün buradan bütün Azərbaycana, bütün Türkiyəmizə, bütün dünyada yaşayan Azərbaycanlılarımıza səslənirəm və deyirəm ki, Məsmə xanıma kömək edin. Bizim bir neçə vaxt öncə gördüyümüz o saçlı, nisbətən gözəl göyçək formasını hələ də qoruyan Məsmə xanımdan əsər əlamət qalmayıb. Mən dünən onun görüntülərini göstərdim. Görün, insan nə hala düşər bir neçə gün içində və biz bu insanı itirmək üzrəyik. Bizim 25 min dollar məbləğə ehtiyacımız var. Bu olmazsa, biz Məsmə xanımı həyatda saxlaya bilməyəcəyik. Mən istəyirəm, çətin də olsa o görüntüləri bir də izləyək. Onun o çətin nəfəs alışını, onun o həyat mübarizəsini bir daha gözümüzlə görmüş olaq. Bu cür çətinliklərlə mübarizədir. Həyat bəzən ağır imtihandır.
bu imtihandan uzaq çıkmaya çalışırıq. Ama gelip mesele böyle bir yere direnəndə kimlerin ise yardımı olmadan imtihandan çıxa bilmirik. Bizim imkanı olan şəxslərin dəstəyinə ehtiyacımız var. 25 min dollara ehtiyacımız var. Əlaqə nömrələrini, daha doğrusu kart nömrələrini görürsünüz. Yatıra bilərsiniz. Məsmə xanımın bacısı buradadır. Çünki həyat yoldaşı Türkiyədə onun yanındadır. Bacısı və gəlinləri yenə də əziz xalqımız sizə müraciət edəcəklər. Buyurun. Sizi və sizin texniki heyəti, ekspertlərinizi və qonaqlarınızı salamlayıram. Təşəkkür edirəm. Efir vasitəsilə dünya azərbaycanlarına səslənirəm. Buyurun. Rusiyada yaşayan Azərbaycanlara, xarici ölkələrdə yaşayan Azərbaycanlara, Türkiyədə yaşayan Azərbaycanlara, İranda yaşayan Azərbaycanlara, bizim məmurlara, iş adamlarına, sahibkarlara, bütün Azərbaycan xalqına səslənirəm bir ana kimi, bir bacı kimi, bir nənə kimi. Xahiş edirəm, Məsmə xanımın sizin yardımınıza ehtiyacı var. Hal-hazırda Məsmə xanımın vəziyyəti gördüyünüz kimi çox ağırdır. Heç yataqdan Məsmə xanım qalxıb otura da bilmir. Otuzdururlar, bugün danışmışam yoldaşından, deyir yıxılır, otura da bilmir. Məsmə xanımın Azərbaycan xalqının maddi dəstəyinə ehtiyacı var. Hər birinizdən xahiş edirəm, mənim mərhəmətli, rəhimli, sədaqətli xalqım. Xahiş edirəm sizdən, artıq dərəcədə Allah xatirinə, əziz xalqım mənim, Məsmə xanıma əl tutun, Məsmə xanıma yardımınızı göstərin. Məsmə xanımın sizin maddi dəstəyinizə ehtiyacı var. Çox xahiş edirəm sizlərdən. Mənim mərhəmətli, rəhimli xalqım. Xahiş edirəm sizdən. Gəlin, ana, bu ana cavan anadır. Bu ananı ölümün pəncəsindən xilas edək. İnşallah öz ayağınla gedib, öz ayaqlarınla da inşallah bacım sağ salamat qayıtsın vətəninə i̇nşallah. Və öz balalarının içinə, öz ailəsinin i̇nşallah. İçinə, Allahın köməkliyinə. Xahiş edirəm sizdən, əziz xalqım, artıq dərəcədə İravan əhalisindən xahiş edirəm. Ulxanlı mahalından xahiş edirəm. Bütün xalqımızdan xahiş edirəm. Azərbaycanın bölgələrindən xahiş edirəm. Məsmə xanıma əl tutun, yardım edin. Evladları var mı? Bəli, iki oğlu var. İki oğlu var. Biri ailəlidir, biri subaydır. Yəqin ki, toy görmək istəyir, nəvə görmək istəyir. Təşəkkür edirəm hər birinizə. 52 yaş, heç həyatdan doyulmayan bir vaxtdır. Məsmə mənim, Məsmə xanım mənim. Baldızımdır, mənim üçün baldız ya bacı fərq etməz. Onun indi 25 min dollara ehtiyacı var. Allah heç kimi istəyəndən eləməsin. Çox çətindir istəmək. Mən deyirəm, amma utanıram, sıxılıram. İstəmək çox çətindir. Xahiş eləyirəm imkanlı şəxslərdən. Xahiş eləyirəm bizim gözəl müğənnilərimiz var. Müğənnilərimizdən, Manaf Ağayevdən, Rəqsanə xanımdan, Agün Kazımovadan, Vasif Məhərrəmlidən çox-çox xahiş edirəm mənim bu səsimə əgər eşidiblərsə, biliblərsə qoy mənim baldızım Məsmiyə yardım əllərini uzatsınlar. O hələ dünyadan doymayıbdır, o hələ çox gənc anadır. O da bir evin gülüdür, bir evin xanımıdır, bir evin çiçəyi olubdur. İndi xəstəlik onu o hala salıbdır. Xahiş edirəm qərbi Azərbaycanlılardan, bütün Azərbaycanın bölgələrindən, Zəngibasar mahalından, Ulxanlı mahalından Məsmə xanıma yardım əlinizi etməyi unutmayın. O hələ gəncdir, gənc anadır. Çox-çox xahiş edirəm. Çox sağ olun. Çox xahiş edirəm. Sağ olun xanım. Sağ olun, diqqətinizə görə. Sağ olun. Biz də bir daha hər kəsi səsləyirik yardım etməyə. 25 min dollar dedim, amma bacısına buradan müraciət edim. Çünki orada xəstəxanada bizi nə yoldaşı İlham izləyə bilmir bu dəqiqə, nə Məsmə xanım izləyə bilmir. Bacısına demək istəyirəm ki, biz artıq 25 min dollar yox, 23 min dollar deyəcəyik. Çünki bizim təsir dairəsinin gözə görünməz bir mələyi var. Mən özüm də onu görməmişəm. O mənim mələyimdir, xilas edici mələyimdir. 2000 dollar yardım göndərib. Zəhmət olmasa gəlin alın və onlara çatdırın. Mən buradan həmin mələyimizə təşəkkür edirəm. Hacı xanım anam, əllərinizdən öpürəm. Bəlkə də yaşıdımdır, heç bilmirəm necə müraciət edim. Çünki mən bu adamı görməmişəm. Sadəcə həmişə gəlirlər. Və o göndərdi deyirlər. O hər kimdirsə, ürəyinizdən öpürəm. Allah sizdən razı olsun. Sağlığınızla imtihan olmayın. 2000 dollar vəsait var burada. Buyurun, 3400 manat edir. Xeyriyyəti insanlardan. Hər birinizin əlindən öpürəm. Qarşınızda baş əyirəm.
Sizə də təşəkkürümü bildirirəm. Dəyməz. Bizim borcumuzdur. Tək ki sağalsın, tək ki sağlam bura qayıtsın inşallah. Və məndən tez-tez Vüsaldan xəbər soruşurlar. Studiyamıza zənglər gəlir. Vüsal necədir deyə bir qədər öncə Jalə soruşdu. YouTube-dan soruşurlar. Sizdən də soruşurlar. Vüsalla bağlı sabah görüntülər təqdim edəcəm sizə. Biz hələ əməliyyat olunmamışıq. Olunmadığımız üçün mən bu xəbərin verilməsini gecikdirirəm. Amma Belarusiyadayıq, Minskdəyik, xəstəxanadayıq. Vəziyyətimiz qənaət bəxşdirmi deyə soruşsanız, tam ürəklə sizə qənaət bəxşdir deyə bilmirəm. Çünki Vüsal reanimasiyadadır. Biz burada da tez-tez deyirdik ki, vəziyyət ağırdır, gecikməyəyin vəziyyət ağırdır. Biz ailə ilə əlaqə saxlamışıq, həkimlərdən icazə istəyirik. Sabah reanimasiyadan olan görüntüləri sizə təqdim etmək üçün və danışıqlar gedir. Təbii ki, bütün bu məktublaşmalar rəsmi formada olur. Çünki həm böyük bir xəstəxanadır, həm də söhbət reanimasiyadan gedir. Ora girmək o qədər də asan deyil. Hətta təsəvvür edin, vəziyyət bir ara ürək dayanır, o qədər ağırlaşır ki, anası da gecə apar-topar Minskə gedir burdan. Amma anası belə hələ də görə bilməyib oğlunu. Biz ümid edirik. Biz ümid edirik ki, onu ölümün pəncəsindən xilas edə biləcəklər həkimlər. Çünki biz insanlar olaraq tanımadığımız bir Azərbaycanlı balasına yardım üçün nə az nə çox 170 min manat yığmışıq. Və bu pulla da onları göndərmişik. İndi ümidimiz Allaha, dualarımız Vüsalla və yaxşı xəbər gözləyirik. Bu barədə sabah əgər görüntü əldə etsəm, mütləq tamaşaçı ilə bölüşəcəm. Çünki hər kəs nigarandır. Digər tərəfdən anamızla, qızı ilə bağlı sabah yenə söhbətlərimiz davam edəcək. Sonda Ceyhun dedi ki mənə, bir neçə sübut gətirmişəm. Nədir bu sübutların? Dedin ki, o aydındır, bəs oradakı nədir? Bu qalsın sabaha, bəlkə sabaha kimi bir nəfər ürəkdir yana. Allah, o dərəcə. Sabaha qalsın deyil. Bəlkə sabaha kimi bir nəfərin ürəyi dayanar, o dərəcə. Bu nə sübutdur? Mənim özüm üçün maraqlıdır. Ucundan qulağından deyə bilərsən mi nədir? O sabaha qalsın, çox xarş edin. Allah, adətən verilişi mən az sonra eləyib, sabaha maraqla saxlayıram. Mənim özümü maraqla saxlayan adam tapılıb burada. İndi mən bilərəm tamaşaçılar nə çəkir. Gülminazla bağlıdır. Sabaha qədər Gülminazla bağlıdır. Gülminazla bağlıdır. Biri əmsi ilə, biri özü ilə. Biri əmsi, biri özü. Amma özü dediyi foto şəkildir. Buradadır. Var mı mən götürüm, onları? Bugün mənə itibar etmirsən mi? Yox, deyiləcək sözüm var, o şəkilə baxsın. Etibar etmirsən mi bizə? Qalsın burada, sabah dedin. Sabah şəkili də verirəm, sübutları da verirəm. Yox, şəkili göstərək, mən sözümü deyim, Lara xanım. Göstərək, sabah denə. Bugünlük bu qədər, çünki efir vaxtımız yekunlaşdı. Görüşmək ümidi ilə, əziz izləyicilər.